Axşam xeyir uşaqlar, deməli qaldığımız yerdən davam edirik. Salam aleykum, akşamınız xeyir. Tamam. Deməli 35-də qalmışdı səhv eləmirəmsə. Burada yenə elə sual var, üzərində işləyəcəyik. Elə sual var, yenə yeni səhifədən davam edəcəyik. Bölməmiz düz xətti bərabər sürətli hərəkət bölməsi, səhifə 11. Ödənişsiz online dərsimizə davam edirik. Ünvan Gəncə şəhər. Yaxşı. Ədədi qiymət isə vahid zamanda sürətin dəyişməsi. Bunu keçən dəfə izah eləmişdim. Vahid zaman sürətin dəyişməsinə bərabər. Ədədi qiymət isə vahid zamanda sürətin dəyişməsi. Deməli, keçən dəfə dedikdə sürətin dəyişmə yerini xarakterizə edən fiziki kəmiyyət nə idi? Təzyiq, düzlük. Və ya belə deyə bilərik. Dəyər uşaqlar, A bərabərdir V bölək T. Diqqətlə fikir verin. Burada T-ni yerinə 1 yazsaq, V-ni 1-ə böləndə V eləyir. A da nəyə bərabər olur? V-yə. Gördünüz, vahid zamanda sürət dəyişməsi nəyə bərabər olur? Təcilə. Təzyiqlə. Deməli, cavabımız nədir? Təzyiqli ya da ki, üstürü bu formada örgənsiz gedir. Yəni, burada cavab üsturu deyəndə ki, yəni nəzər cəhətdən ölkəni yadda salın. Cavab təzi. 37 nömrəli suala keçirik. Diqqətlə fikir verin. Cisimin sürətinin VX proyeksiyasının zamanı asılı qrafik verilib. Qrafiklərdən hansı OX oxunun əksi istiqamət? Deməli uşaqlar, biz sizdən dedik ki, bu T oxu var. T oxundan yuxarı OX ox istiqamətidir. T oxundan aşağı isə OX oxunun əksidir. Bir yadımızdadır mı? Bəli. Əla. Bəli. Deməli, yuxarı OX ox istiqaməti, aşağı OX oxun əks istiqamətidir. İndi bunları silə, səliqəyə sala. Deməli, biz yəni nağdı, birdi, iki bərabər sürətli hərəkətdir. Onu da silirik, üçü silirik. OX oxun əks istiqamətində bərabər yavaşlayan. Dörd burada bərabər sürətlidir. Bu da nağdı silinir. Cavab bizdə nə qaldı uşaqlar? 5. Təzil ağzı yuxarıdır. Deməli A böyük 0-dır. Burada V də kiçik 0-dır. Aydın oldu. Necə hərəkət eləyəcək? Bərabər yavaşlayan. Cavab nə oldu burada? 5. Çatdı mahiyyət. Bəli. Bəli. Əla, növbəti suala keçirik. Deyir, cisimin sürətinin Vx proyeksiyasının zamanına asılı qrafiklər verilib. Qrafiklərdən hansı OX ox istiqamətində bərabər yerləşən? Əvvəla bərabər yerləşən sözünün altına xətt çəkək. Bir də OX oxu istiqaməti. OX ox istiqaməti dediyinə görə biz dedik bu T oxundan hara baxmalıyıq? Yuxarı baxmalıyıq. Düzdürmü? Cavab ya 1-dir ya 2. 2 ola bilərmi sizdə? Xeyr. İki bərabər sürətli hərəkət o lazım deyil. Baxın, yuxarıdan başlayıb, yuxarı doğru hərəkət edib. Bax, bu necə hərəkət oldu? OX ox istiqamətində bərabər yeyinləşən. Aydın oldu mahiyyət? Ekranı kimsə yenə başladı bu yazmağa. Səsim gəlir uşaqlar. Ekrandı, nədəndi, nəsə. Davam edirik. Hansı qrafik bərabər yavaşlayan sözün altına xətt çəkdik. Bərabər yavaşlayana oxşum hərəkətə uyğun x ilə t düz asılıb da burada. Bu bərabər sürətlidir. A bəndi deyil. Bu bəndi ümumiyyətlə burada sükunətdə qalıb. Biz hərəkət yox, sürət yox, hərəkət yoxdur, dayanıb. Bu da deyil. Baxın d bəndinə baxın. Bu aşağıdan baxı başlayıb və ağza aşağı doğru hərəkət edir. V-də mənfidir burada. A-da mənfidir. Bu xəttin aşağı, ağza aşağı doğru olanda dedik A kiçik 0-dır. Kiçik deyib böyük yazıram. Kiçik 0-dır. Deməli, hər ikisi necə hərəkət edir? İkisi de eyni istiqamətdə gedir. İkisi de eyni istiqamətdə getdiyinə görə necə hərəkət uşaqlar bu? Bərabər yeyinləşən döbəndi də deyil. Cavab ya dedi ya iyi. Mövzu zahında buna baxmışdı. Dedik nə var? Bax, buradan belə götürürük, bunu sıfıra yaxınlaşdırır. Belə bax, bunun üzərinə yaxınlaşdırır. Yaxınlaşdırandan sonra
Bu yuxarıdan başladı, yuxarı doğru getdi. Bu necə hərəkət elədi uşaqlar? Deyin görək. Yeyinləşən. Yeyinləşən, bərabər yeyinləşən hərəkətlər. Düzdür. Bu da lazımdır. Cavab C bəndi. Daha müəllim, niyə C bəndidir? Yenə bayaqçı kimi rəngini dəyişək, fikir verin. Va buradan, bu xəttdən tutur, gətirib va burada əvvəl kimi yazsaq. Görürsünüz, biri sürət aşağıdan başlayır, kiçik sıfırdır. Sürət deyir. Sürət kiçik sıfırdır. Ağzı yuxarıya doğru getdiyinə görə təcildə nədir uşaqlar? Böyük sıfırdır. Biri mənfidir, biri müsbətdir. Bu necə hərəkətdir? Bərabər yavaşlayan. Bizdən də bərabər yavaşlayan istəyir. Cavab nədir? Cəbə. Aydın oldu Mahiyyə? Bəli. Başa düşməyən də deyin təzdən bir izah edin. İndi bunun oxşarı var. 4 nömrəli sual. Hansı bərabər yeyinləşən? Va V ilə T düz asılıdır. Bu bərabər sürətlidir. Yenə burada konstantdır D bəndində. Burada da sükunətlərdir. Sürət yoxdur. Buna baxmırıq. Baxın, A bəndində yuxarıdan başlayıb aşağı doğru gəlir. V müsbətdir burada, böyük sıfırdır. Ağzı aşağıdırsə, nağdı təzil kiçik sıfırdır. Ağzı aşağıya doğru gəlir. A kiçik sıfırdır. Biri böyükdür, biri kiçikdir. Bu necə hərəkətdir? Bərabər yavaşlayan. Yavaşlayandır. Cavab C sıfırdan başlayır, sıfıra doğru da hərəkət edir. Deməli, bu necə hərəkətdir? Bərabər yeyinləşən. Gəldik növbəti sualımıza. Bunu burada üstündə yazaq, bax, istirməyək. Ruşqanın rəngini dəyişim, yoxsa qırmızı rahatdır? Hə. Bunu alsaq. Cisimin sürətin proyeksiyası zamanı asılıq grafikin əsasən onun təcilini hesablar. Baxın, təcil. Verilənləri yazaq. V0. V0-ımız neçədir uşaqlar? V0-ımız 6-dır. Sonra buradan V-ni 18 götürürəm. V 18-dir. Düzdürmü? V-ni 18 götürürəmsə, buradan gəlib T oxuna boylansam, T-ni nə görürəm? T-ni də 4. Düsturumuz necədir təcilin düsturu? A bərabərdir. V çıxaq. V 0 bölək T. Yəni 18 çıxaq 6 bölək 4. 18-dən 6 çıxdım 12. 12-ni də 4-ə böldüm 3. Metr böl saniyə kvadrat. Ekranı yazan kimdir? İmkan ver dərsimizi keçin. Cavab deyə bəndim. Kimi yayındırırsınız, bir də görürsünüz D deyirəm, B götürürəm, 3 deyib 8 yazıram ora. Kimi yayındırmayın. Cisimin sürətinin proyeksiyasının zamanla asılılıq qrafikinə əsasən, onun təzilinin proyeksiyasını hesablayın. Yəni, bizə təzil lazım. Biz nə qarəcəyik? Yenə verilənləri yazıram. V0-ım. Bismillah elif hardan başlayıbsa, o V0-dır. Nesədən başlayıb? 10-dan başlayıb. Yəni, V0-ım 10-dur. V. Sonda duran 30 götürürəm mən. V-ni 30 götürürəm. Sənin ürəyin istəyir 20 götürür. V-ni 30 götürdüm. V-ni 30 götürdümsə buradan gəldim, boylandım. T-ni nə götürürəm? 4. Bizdən nə istəyir? A-nı istəyir. Təcilin düsturu necədir? A bərabərdir. V çıxaq. V 0 bölək T. Yəni 30 çıxaq. 10 bölək 4. 30-dan 10 çıxdım. 20. 20-ni də 4-ə böldüm. 5. Metr bölə saniyə kvadrat. Yəni cavab C-dən. Aydın olur uşaqlar? Bəli. Əla. 43. Düz xətti bərabər yavaşlayan xətt çəkdi. Hərəkətdə sürət və təcil. Sürət və təcil. Vektorlar arasında bucaq necə olar? Bərabər yavaşlayan hərəkət dedik ki, uşaqlar, İkisi də necə hərəkət eləməlidir? Bir-birinin əksi istiqamətidir. Yəni, eyni istiqamətdə V sağa doğru, A sağa doğru olursa, yəni eyni istiqamətdə gedirsə və ya hər ikisinin işarəsi müsbət və ya bu yana getsə, məsələn, hər ikisinin işarəsi mənfi olsa, bunlar bərabər yeyinləşəndir. Eyni istiqamətdə gedəndə, yəni diqqətlə fikir verin, ikisi də eyni istiqamətdə gedəndə mən burada bucaq tapıram ki, hə deyim bu neçə dərəcədir, bucaq yoxdur, bir-birinə paraleldir. Bir-birinə paralel olanda bucaq olmur. Eyni istiqamətdə gedəndə bərabər yeyinləşən olur.
bərabər yeniləşən istəyəndə bucaqlar sıfır olur. Yəni bucaq sıfır olur. İntihası bərabər yavaşlayan hərəkətdə uşaqlar bərabər bizdən bərabər yavaşlayan istəyir. Bir-birinin əksinə doğru hərəkət eləməli. 180 dərəcə. Tamamilə doğrudur. Bir-birinin əksinə doğru fikir verin. Yəni tutalım sürət sağa doğru hərəkət eləyirsə biz dedik ki, təcil də sola doğru hərəkət eləməlidir və bunlar arasında bir bucaq əmələ gəlir. Bu bucaq neçə dərəcəli açıq bucaqdır da bunu tanıyırıq həndəsədən. Bu bucaq 180 dərəcədir. İndi bizdən bərabər yavaşlayan istəyirsə, sürət və təcil vektorları arasındakı bucaq neçə dərəcə olmalıdır? 180. 44 nömrəli sualda isə bərabər yeyinləşən sürət təcil. Mən dedim ki, ikisi də eyni istiqamətdə getdiyinə görə bunlar arasında bucaq yoxdur. Bu dərəcə. Elə bucağı sıfır götürsən, yəni cavab yerə. Aydın oldu uşaqlar, yoxsa yox? Bəli. Bəli. Gəldik 45 nömrəli sual. Bu suala diqqətlə fikir verin. Deyir, düz xətdə hərəkət edən cisimin sürət proyeksiyasının zamandan asılı qrafiki vermişik. 1, 2, 3. 1, 2, 3 nöqtələr uyğun anlarda cisimin malik olduğu təcillərin modulları arasında hansı münasibət doğrudur? Deməli uşaqlar, burada çox fikirləşmək lazım deyil. Baxıram ki, V ilə T düz asılıb. Aha, buradan deyirəm ki, yaxşı, V ilə T düz asılıb. Ya belə oldu, ya belə oldu. Fərqi yoxdur, düz asılıb. Fərqi belə yoxdur. Bu, birindən yeyinləşən, birindən yavaşlayan deyə bilər. Yəni, düz asılıqdan söz təkildir. Fikirləşirəm ki, bu hansı hərəkətdir ki, V ilə T düz asılıdır. Sırazı V ilə T-nin düz asılı olduğu konusundan demir, amma düz asılı olduğu hərəkət hansı hərəkətdir? Bərabər sürətli yoxsa bərabər təcilli hərəkət? Yeyinləşəndir də bərabər yeyinləşən. Bu bərabər yeyinləşəndir, bu bərabər yeyinləşən. Fərqi yoxdur düz asılılığın hansı cür olub olmamağı. Yəni düz asılı gördünsə bərabər təcilli hərəkətdir. Bərabər təcilli, yəni təcilli burada nə olur uşaqlar? Constant. Deməli, biz belə bir qənaətə gələ bilərik ki, bu düz asılıdır da uşaqlar, fərqi nə düz asılıdır? Bir nöqtəsinin təcili, iki nöqtəsinin təcili, üç nöqtəsinin təcili də bir-birinə nə olacaq uşaqlar? Bərabər. Niyə? Biz müəyyən elədik ki, akademika bu bərabər təcilli hərəkətdir. Aydın oldu yoxsa yox? Bəli. Bərabər təcili obisinin izah eləyəndə tam çatacaqdır. Bax, fikir verin. Görsünüz, V ilə T düz asılı verir burada. Fikirləşirik ki, V ilə T hansı hərəkətdə düz asılıdır? Bərabər təcilli hərəkətdir. Yəni A nədə? Konstant. Düzdürmü? A konstant nə deməkdir? Yəni birində təcil eynidir, ikincinin də təcil eynidir, üçüncünün də təcil eynidir. Deməli, cavab C-də. Çatdı uşaqlar, aydın oldu hamıya? Bəli. Gəldik buna, 47 nömrəli sual. Düz xətti bərabər yeyinləşən, əla, hərəkət edən sürət şəkildəki kimi yönəlifdir. Sürətimiz aşağı doğru hərəkət edir, qəşək. Sonra, təcil hansı istiqamətdə gedir? Biz bəxlər dedik ki, bərabər yeyinləşən hərəkətdə uşaqlar, sürət və təcil vektorları ikisi də eyni istiqamətdə getməlidir, yoxsa əks istiqamətdə? Eyni. Eyni getməlidir, də bərabər yeniləşir. Yəni, sürət aşağı doğru hərəkət edibsə, təcil də hara doğru getməlidir? Aşağı. Birdir. Aşağı doğru getməlidir. Yəni, A da aşağı doğru. Aşağı doğru gedən cavab hansıdır burada? Bir. Çatdı hamıya? Bəli. Bəli. Sonra, bərabər yavaşlayan, hərəkət edən və təcili şəkildəki kimi yönəlmiş. Təcil aşağıya doğru gedir. Qəşəng. Biz dedik ki, bərabər yavaşlayan hərəkətdə sürət və təcil vektorları bir-bir eyni istiqamətdə gedir, yoxsa bir-birinin əksinə? Əksinə gedir. Əksinə getməlidir. Yəni yuxarı doğru getməlidir. Yuxarı doğru gedən cavab hansıdır burada? Bir, yəni C-də. Növbəti suala keçirik. Diqqətli olaq. Bəcə səhif alsa. Özüm çalışıram ki, hər xırdalıqları deyim ki, başa düşək.
əsas önəmli olan sualı tez bölməni tez işləyib qurtarmaq. Önəmli olan odur ki, 100 sual öyrən təmiz öyrən. Şöyle bu peynir tasacağım. Yaxşı. 49-cu sual. Sükunət vəziyyəti deyir uşaqlar. 5-0-ım 0-dır. Təcil A bərabərdir 4 santimetr bölək saniyə kvadrat. Mən keçən dərs sizə izah elədim. Santimetri metrə çölmək üçün nə etmək lazımdır? 100-ə bölürdük. Bəli, 100-ə bölmək lazımdır. Yəni, elə bunu 4 bölək 100 yazaq, metr bölək saniyə kvadrat. Başdan avtomobil 5-ci dəqiqənin sonunda T. 5 dəqiqə saniyə çölmək üçün 5 vuraq 60 yazıram. Cavab 300 saniyə eləyir. Ay müəllim, biz niyə bunu saniyə metrə çölürük? Baxın uşaqlar, cavabların hər birində metr bölə saniyə ilə verir. Ona görə hər biri metr bölə saniyə şəklində olmalıdır. Və bizdən nə istəyir uşaqlar? 5-ci dəqiqə sonunda sürəti hesablayır. V-ni istəyir bizdən. Düsturumuz V bərabərdir. V0 üstə gələk, AT. V0 başlanan sürət 0-dır. Düstur V bərabərdir, AT olur uşaqlar. A neçədir burada? A burada 4 bölək 100-dür. Vuraq. T neçədir? T 300. Burada nə edək? 2 sıfırlara aparaq. 4 dəfə üçün nə edir? 12 metr bölək saniyə. Aydın oldu. Bəli. 50 nömrəli sual yenə sükunət vəziyyəti deyir uşaqlar. Yəni V0-ımız 0-dır. Bu təcillə A bərabərdir 3 santimetr bölək saniyə kvadrat. Santimetri metrə çevirmək üçün 100-ə bölürük, elə 3 bölək 100 yazıram. Niyə? Çünki ixtisar eləyəndə rahatçılıq olur da uşaqlar. Bir də niyə özümüz yoraq ki, 0 tam 0, 0 nəsə yazıraq. Təzir hərəkətə başlayan avtomobilin bu dəqiqədə T 8 dəqiqə 8-i vuram 60-a cavab 480 saniyə eləyir. Sürətini hesablayın. V bərabərdir sual işarəsi. Bizim düsturumuz necədir uşaqlar? V bərabərdir. V0 üstə gələk. AT. Sükunət halı dediyinə görə V0-a 0 deyirəm. Düstur V bərabərdir. AT olur. Verilənləri yerinə yazaq. 3 bölək 100. Vuraq. T-də 480. 0-a aparıram. 3-ü 48-ə vuram, 24, 2-ə da 12, 14, 144-ə bölürəm 10-a. 10-a bölmək, 1 vergül çəkmək, 14 tam 10-da 4 metr bölək saniyə, yəni cavab dəbə. Skrin eləyim bunu, zəhmət olmaz. Hazırdır mənim. Həla. Çatdı uşaqlar nətər işləmək lazımdır. Gəldik 51 nömrəli sual. Deyir, bu tənliyi ilə cisimin, baxıram ki, bir cisimimizin tənliyi uşaqlar V bərabərdir. Bunu 3 üstə gələk 2T yazsam, onlar belə V bərabərdir, V0 üstə gələk AT. Düzdür mü? Alt alta yazandan sonra uşaqlar rəngi dəyişək göstərək. Görəm ki, burada A 2-dir. T-nin qabağı A-dır, burada T-nin qabağı 2-dir. Özdə V0 üstə gələk AT olanda biz bu hansı hissə idi? Bərabər təcilli hissə idi. Yəni təcil uşaqlar bərabər təcilli hərəkətdə aynən T necə asılıdır? Konusdan. Özdə yuxarıdan gedəcək. Niyə müəllim? Çünki T-nin qarşısı nədir uşaqlar? İşarəyə baxın. Müsbətdir. Hə, indi yuxarıdan gedəcək. Və A neçədir buradan? Diqqətlə fikir verin görək. A neçədir buradan? 2. 2-dir. Deməli, neçədən getməlidir? 2-dən. 2-dən gedən cavab hansıdır? C bəndir. C var ya. Bu A-dır, nə bilim, D-dir, Y-dir, bunları da belə verilir. Elə ya cavab ya C-dir ya B, biz də müəyyən elədik ki, C-dir. Aydın oldu. Bəli. Gəldi 52 nömrəli sual. Diqqətlə fikir verək. Cisimin sürət proyeksiyasının zamandan asılıq qrafiki verilir. Bu cisimin təcilinin proyeksiyasının zamandan asılığını qurur. İndi diqqətlə fikir verin. Görün, nə gözəl sual. Deməli, uşaqlar, birinci buradan bura kimi, bu qırmızıladığım yerə kimi, xəttin ağzı aşağı olduğuna görə,
Burada A mənfidir yoxsa müsbət? Mənfi. Deməli A mənfidir. Birinci də A mənfidirsə, yuxarıdan gedəcək aşağıdan? Aşağıdan. Tamamilə doğrudur. Aşağıdan gedir. Hala. Sonra baxıram ki, uşaqlar, rəngi dəyişim ki, tam aydın olsun bizə. Baxıram ki, bu hissədə V ilə T konstantdır. V ilə T konstantdırsa hansı hərəkətdir? Bərabər sürətli. Bərabər sürətli hərəkətdə təcil nəyə bərabər idi uşaqlar? Sıfıra. Sıfıra, bəli, buradan gəldin. Təcil sıfıra, yəni sıfırın üstündən getməlidir belə. Formada. Bildiniz də təcil niyə sıfır olur bərabər sürətli hərəkətdə? Həm mövzu izahında, həm də keçən dəfə testlərdə izah elədim. A bərabərdir, B sıfır T. V dəyişmir deyən sıfır olur. Sıfır da T-yə böləndə sıfır. Sonra gəlin baxıram uşaqlar. Burada ağzı yuxarı, xəttin ağzı yuxarıya doğru gedir. Ağzı yuxarı olduğuna görə təcil burada nə olur? Böyük sıfır müsbət olur. Müsbət. Yəni yuxarıdan konstant olacaq. İndi bu şəkildə olan cavab görək hansıdır? Yebəndir. Görək, aha, oxşuyur mu? Yebəndir. Bəli, cavab yebəndir. Aydın oldu hamiyə mahiyyə. Bəli. Bəli. Əla, əla. Sonra. İndi uşaqlar, deyək ki, fikir verin. S bərabərdir. S bərabərdir. V sıfır T. Üstəcələk. AT kvadrat bölək 2. İndi sizə sual verirəm uşaqlar. V0 burada hansıdır? Və alt-alta yazsaq T-nin qabağı 2-dir. 2-dir. Bizdə də T-nin qabağı V0-dır. Deməli V0-ımız nə imiş? 2 imiş. 1. Yaxşı, bir dənə də sual verim sizə uşaqlar. Bu bərabər təcili hərəkətdir. Bərabər təcili hərəkətdə A bəndi ola bilərmi? Çünki A bəndi bərabər sürətlidir. B bəndiləri bərabər sürətlidir. Yaxşı, bir dənə də sual verim. Burada təcil müsbətdir də, düzdür. Təcil müsbət olduğuna görə uşaqlar, qrafikin ağzı, yəni xəttin ağzı yuxarı olacaq. Yuxarı. Deməli, Y bəndi də getdi, cavab ya C-dir ya D. V0 pismilla helif xəttin çıxdığı yerdir. Bizdə xəstin çıxdığı yer 2 olduğuna görə cavab nədir? Saatdır hamıya? Bəli. Başa düşməyəndə uşaqlar, çəkinməyin. Sual verin, biləcək. Gəldi 54 nömrəli sual. Deyir ki, bu başlanğıc sürətlə düzgətli bərabər təcili hərəkət edən cisimin koordinat zamanan asılıq qrafiki verilibdir. Koordinatın ən böyük x max qiymətini tapır. Deməli, uşaqlar, burada biz sizdən bu düstura keçmişik, hansı düsturadan istifadə edəcəyik? Elə bil ki, AT kvadrat bölə 2 var, bir budur, sonra B, 0, T bölə 2-dir, sonra B, 0 kvadratı bölə 2-dir. Ay, məlum, burada niyə bizdə düstur beləyədir axı, məsəl üçün? B kvadrat çıxaq, B kvadrat bölə 2. Bu niyə belə oldu? Çünki uşaqlar, diqqətlə fikir versəz, görərsiniz ki, o mikrofonu bağlayın, zəhmət olmasın. Bax, bu hissə var. Burada bu hərəkət eləyibdir, son sürət 0 olubdur. Son sürət 0 olubdur. Yəni, 3 saniyədə, bizdən 3 saniyədə istəyir. Son sürət 0-dir, yəni V-lər olmur. Yəni, sonra nə qaraq? İndi bizdə bu 3 dənədən elə düsturu seçək uşaqlar. Bizim işimizə yarasın. İndi hansı düsturu seçək? V var, T var. X-in hansı düsturunu seçəcəm mən? VT olan 3 dənədən hansıdır VT? V0T bölək 2. V0-ım 4-dür. T neçə saniyə verib burada? 3 bölək 2. 4 dəfə 12, 2-yə böldüm 6 metr. V kvadrat bölək 2 aynə niyə getməliyik müəllim? Çünki burada A yoxdur ona görə. Aydın oldu mahiyyə? Bəli. Gəldik bura. Bəli. Buna baxın uşaqlar. Burada da A var. Bəyəxşi üstüdən A var, T var. İndi mən A var, T var. Bu yazdığım bu üç üstüdən. Deyək ki, bu birinci olsun uşaqlar. Bu ikinci olsun, bu da üçüncü olsun. Hansını istifadə edəcək? A, T olan. Bir.
Bəli, AT kvadrat bölü 2 x bərabərdir. AT kvadrat bölü 2. A'nın yerini 6 yazıram. T'nin yerini 2'nin kvadratı bölü 2. Kvadratla 2 gedir. 6 bırak 2 eləyir. Altında 2'yə vurdum. 12 metr. 12 metr. B variant. Bəli, mənfi niyə götürmüyüm? Bu da mən istiqamətdən, yəni bu təzilin mənfisi onun bərabər yavaşlayan. Fikir verim ki, bu istiqamətdə ağız aşağıya doğru meyil eləyir deyən bərabər yavaşlayan. Ona görə A'nı mənfi eləyir. Aydın oldu mu Ahiyyə? Bəli. Məlim, biz bu düsturu hardan tapdıq? Düsturumuz var da x bərabərdə 2 0 plus v 0 t üstəcəli at kvadrat bölü 2 inəcək. 2 0 elə bir sıfırdan başlayır. Sonra sürətin yerinə 0 qoysan. Aydın oldu mu Ahiyyə? Bəli. Bir daha ki, S'in düsturu var da. Yəni, koordinat yer dəyişmədir. X'dir, S'dir. Bunlar eyni şeydir. Ona görə. Yaxşı, bu görək bu nədir? Hərəkəti bu tənliyi ilə ifadə olunan cismin təzilin proyeksiyasını zamandan asılıdır. Deməli, uşaqlar, diqqətlə, təzili tapmağın iki üsulunu öyrədəcəm sizə. Bu sağ tərəfdən tapım, sonra silərik. Deməli, təzili tapmaq üçün x bərabərdir 2, 0, üstəcələk v 0, t, üstəcələk at kvadrat bölə 2 üsuluna müraciət edirəm və hökumətin verdiyi bunu köçürəm bunun altına. X bərabərdir 5, üstəcələk 3, t, üstəcələk 2, t kvadrat. Uşaqlar, təzil buradadır. Bu t kvadratının qarşısı təzildir. Burada da t kvadratını, bir dənə qırmızını götürüm burada, fikir verin. T kvadratın qarşısı burada A bölə 2-dir. Bizdə də T kvadratın qarşısı 2-dir. Bunlar bir-birinə nə olmalıdır? Bərabər. Yazıram A bölə 2 bərabərdir 2. A da nə elədi? 4. Aydın oldu, nə tər tapmaq lazımdır? Bəli. Əla. Bunu silək. Başqa cür necə tapa bilərik? Törəmə tapmaqla. Törəmə deyəndə, yəni bir qeyri-adi bir şey eləməyəcək onsa. Onu başa salım sizə. Ola bilər, kimsə bilir, kimsə bilmir. Deməli, uşaqlar, yadda saxlayın ki, sabit ədədin törəməsi, sabit ədəd bilsiz nə deməkdir? Yəni, yanında heç kim olmayan, eləcənə x olmayan, y olmayan, t-s olmayan, 5-in törəməsi nə eləyir? 0 verir. Mənfi 3 olsa törəməsi nə eləyər? Yenə 0 olar. Bunlar sabit ədədlərdir, uşaqlar. 3-ün törəməsi nədir? 0. 8-in törəməsi nədir? 0. Aydın oldu bu? Bəli. Yaxşı. Bu bizə lazımdır deyən deyir, amma işimizi yüngüllədəcəkdir. Növbət suallar işləyəndə görəsin. Yadda saxlayın ki, 3T-nin törəməsi 3 eləyir. 4T-nin törəməsi 4 eləyir. Nəyə görə bu belə olur? İndi törəmə keçəndə biləsiniz də. 5T-nin törəməsi nə eləyəcək uşaqlar? 5. 8 T-nin törəməsi nə eləyəcək? 8. Bu nəyə görə belə olur onda deyək. Rəymə yatmalı. Törəmədə belə qayda var uşaqlar. Yadda saxlayın ki, yuxarıda nə rəqəmi görürsən? 3 qalır. Bu T-nin qarşısındakı rəqəm belə gəlir, hoppanır qabağa. Bura 1, T üstü. Yuxarıdakı rəqəmdən də 1 çıxılır. Yəni 1 çıx 1 olur. Bu deyilir, 3 dəfə 1-2, 3 vur, T üstü 0. T üstü 0 biz bildik ki, nədir uşaqlar? İstənilən rəqəm üstü 0 varsa, cavab 1 eləyir, 3 dəfə də 1-2 eləyir. Yəni, bu proses belə uzanmasın deyə, biz promoy deyirik ki, elə sabit ədədin törəməsi nə eləyir uşaqlar? Elə sabitin törəməsi 0 eləyir. Bu 3T-nin, 5T-nin, 4T-nin, məsələn 3X, 8X, bunların da törəməsi 8 və ya 3 və ya 5 eləyir. Aydın oldu bu hissə? Bəli. Bəli. Sonra? Bəli. İndi buna baxın. T kvadratın törəməsi nə eləyir? Bayaqçı qaydaya ilə geçsək, şuala 2 belə gəlir, hoppanır, bura 2 eləyir, olur 2T, yuxarıdan 2-dən 1 çıxır. Olur 2T üstü 1, yəni 2T. Proses hər dəfə uzanmasın deyən, sən yadda saxla ki, x kvadratın törəməsi nə eləyir? 2 x eləyir. Sonra y kvadratının törəməsi nə eləyir uşaqlar? Qabağa düşür, nə olur? 2 y eləyir. Aydın oldu? Bəli.
Bəli. Yavaş yavaş şu mərtələbə gəlirik. Suallar işləyəndə bunlar lazım olacaq, ona görə keçsin. Sonra 3 T kvadratının törəməsi nə edir? Bayaqçı qayda ilə getsək, bu qabağa düşür. 3 dəfə 2 nə edir? 6 T 2 çıx 1. Bu da eləyir 6 T üstü 1, yəni 6 T. Yəni prosesi uzatmayaq deyən 4 T kvadratı gördünsə, uşaqlar törəməsini istəyirsə, buradakı 2-ni elə bu 4-ə vur. 2 dəfə 4-ü nə edir? 8, qabağına da T yaz. Məsələn, 5 T kvadratın törəməsi neçə eləyir deyəndə nə qarəsən? Heç törəmə deyəndə qorxmasın. Bu 2-ni yavaşsana bu 5-ə vur. 2 dəfə 5-i nə eləyir? 10 T. 8 T kvadratının törəməsi nə edir? 16. Bu 2-ni bu 8-ə vuram. 16 T. Aydın oldu uşaqlar? Bəli. İndi gəlin sualımız işte. İçinizdə bilən, bilənlər də var idi. Nələ ola bilər ki, elə uşaq var bilmir. Onu mən məcbur deməliyim. Əslində 10-cu siniflər, 11-ci siniflər bilməlidir. Hazırlıqda keçirilməlidir. Yaxşı. İndi qulaq asın uşaqlar. Biz dedik ki, törəməni tapmaq istəyirsən, təzili tapmaq istəyirsən, babu var, burada verirlər. Bunun törəməsini tap yavaşsan. Götürürəm 2 T kvadratını, törəməsini tapıram. Tapanda nə oldu? Yuxarıdakını elə bu 2-yə vur. 2 dəfə 2 4 T. A burada nəyə bərabərdir? 4-ə. Çatdı T asanlıqla necə tapmalıyıq A-nı? Bəli. İndi bəli. Uşaqlar, bəh hərəkətimiz necə hərəkətdir? Bərabər yeyinləşən yoxsa bərabər yavaşlayan? Bərabər yeyinləşən də niyə? Çünki ikisi də müsbət. Əla. Bərabər yeyinləşən, bərabər yavaşlayan bunların babası təcildir də. Bərabər təcildir. Biz də bilirik ki, bərabər təcildir hərəkətdə. Aynən necədir uşaqlar? Konstantdır. Konstant olmayan cavablar silirik gedir. Bizə lazım deyil. İndi yaxşı. Hansını götürəcək? Bizdə A4 olmalı. 4-dən başlayan. 4-dən başlayan hansı uşaqlar burada? B variant. Bu bəndir. B variant. Aydın oldu? Bəli. Bu da bayaqçı sualdır uşaqlar. A var. Sonra T var. Düsturumuz V bərabərdir. V0 bərabər yavaşan da uşaqlar. Haradan bildiyim mənim. Buna baxın, bax, meyil eləyir aşağı doğru. Yəni, bərabər yavaşlayandır bu 3 saniyə kimi, düzdür mü? V0 çıxaq atə olur, bunu keçərə dedik. Və burada uşaqlar, sürətimiz, son sürətimiz 0-dır ki, bu dayanır, sonra qayıdır, düşür. Yəni, məsəl üçün uşaqlar, deyək ki, bir dənəliyində balaca top var, balaca topu belə yuxarı atsan. Yuxarı atanda gedir, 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 o qayıdır düşmək üçün, onun son sürəti nə qarımalıdır ki, o qayıdır düşməlidir. Sıfır olmalıdır. Sıfır olmalıdır ki, qayda düşür. Yəni, son sürət sıfır olur, qayda düşür. Əgər bizim son sürətimiz sıfır olmasaydı, biz elə top atsaydıq, elə kosmosda, məsəlçün onu göydə götürərdik. Məsəlçün, deyər ki, Johnny oradan deyərdi ki, qaqa, oradan mavi dənə kola göndərsən, elə əlinlə belə yuxarı kolanı belə atardın, elə kola özünü küf gedərdin. Aydındır uşaqlar. Yəni bu son sürəti sıfır olur ki, bu qayda düşür. İndi biz burada V-nin yerinə sıfır yazsaq, bu sağa keçir, olur AT bərabərdir V0. V0 istəyir də, bizdən başlanan sürət istəyir. V0 bərabərdir AT. Ki, A neçədir hökumət 2 verib, T də 3-dür. 2 dəfə 3-ün nə eləyir? 6 metri böl saniyə. Aydın oldu uşaqlar. Başa düşdük. Bəli. Gəldik bu suala. Deyək ki, bu hərəkət tənliyi şəklində verilmiş maddi nöqtənin təcilinin proyeksiyası neyiz haqqı? Zamandan asılıdır. Deməli uşaqlar, diqqətlə fikir verin. Sizcə bu necə hərəkətdir? Yavaşlayan. Yavaşlayan da biri mənfidir. Uşaqlar, biri müsbət. Yavaşlayan. Bərabər yavaşlayan. Yaxşı. Bu, deməli uşaqlar, təcil burada göründüyü kimi müsbətdir, düzdür mü? Bəli. Təcil müsbətsə yuxarıdan gedən olacaqdır. Yəni, biz
Burada D bəndidir. Nə, elə bir dənə D bəndi, bir də A bəndini silirik gedir. Yaxşı. Ay müəllim, nə bilək təzirlədi? Bəyəxləri izah elədi uşaqlar. Bu T kvadratın yavaşcana buradan törəməsini. Tab ki, belə gəlir qabaq. Olur 2T. Yəni A 2 oldu. A 2 oldu. 2 olan 2-dən gedən. 2-dən gedən konstant olmalıdır. Çünki bərabər təzirlə hərəkətdir. 2-dən konstant olan cavab hansıdır? Y bəndi. Y variant. Aydın oldu uşaqlar. Bəli. Davam edirik. Yerləşməsi bu tənliyi ilə ifadə olan cisimin təzir proyeksiyasının zamandan asılı qrafiki. Bəyək ki, sualın əmsi oğludur. Deməli, nətər işləyəcək uşaqlar? Təzir tapbası nə var idi? İkidir təzir. T kvadratını harada gördük ilə onun törəməsi. Təzirimiz ikidir. Biri-biri-biri gəlir, olur ki, T, yəni A2-dir, 2-dən gedən konstant. Da, bu düzləri turluyuruq. 2-dən gedən konstant, 2-dən gedən konstant. Cavab D var. D var ya. Aydın oldu. Bəli. Gəldik bəyək suala. Bu başdan sürətlə düzgətlər əşətdən cismin koordinə zamanı asılıq bıraq birlikdir. Cismin təzirli hesablar. Düsturumuz necədir uşaqlar? Bəyək kimi. Necə hərəkəti bu 3 saniyədə? Nə olubdur bu 3 saniyə ərzində? Bərabər yavaşlayan hərəkət edib də. Düzdürmü? Düsturumuz ne bərabərdir? 5-0 çıxaq. A, T-dir. Son sürət bu 0-ıymış ki, dayanıqdır. Düzdürmü? A da sağa keçir. 5-0 bərabər də A, T olur. Buradan da A-nı tapanda nə olur uşaqlar? 5-0 bölək T. 5-0-ımız 12-dir. T də 3-dir. 12-ni 3-ə böləndə cavab nə eləyir? 4. Məllim, bəs müsbət 4-dümü, mənfi 4-dümü, biz nə qarıq, nə şürə? Məsələn, ola bilər hansısa cavabda deyilsin də, məsəl üçün. Biz nə götürəcəyik? Bərabər yavaşan da, şəhələr ağız aşağı gedir axı. Ona görə nə götürməliyəm? Mənfi 4 götürməliyəm. Çatdı hamıya? Bəli. Bəli. İndi gəldik ki, səhif başıma. Yeni səhifədə ki, deməli uşaqlar, cisimin sürət proyeksiyasının zamandan asılı qrafiki verilibdir. Gəlin bunu əvvəlki vəziyyətinə gətirək. Özümüz qrafikdən qəşəng yeşəsini çəkək ki, başa düşək deyək. İstəyirəm ki, başa düşək. Bu da balaza verilibdir. Burası belə idi. Siz fikirləşin ona kimi. VX-imizdir. T-dir. Ayrı-ayrı üç bıçaqların sahəsini topluyuruq. Tamamilə doğrudur. Bunu səhv eləməmsə mövzu zahında mı demişdim? Bəli. Burası 0-dır. Burası 2-dir. Burası mənfi 20-dir. Deməli uşaqlar, deyir, cisimin sürətinin proyeksiyasının zamanlar asılı qrafiki vermişik. 6 saniyədə fikir verin. Ay, diqqətlə fikir verin. Getdiyi yol. Nə deyir? Yol. Yol dediyinə görə uşaqlar, burada verdiyi mənfini, mənfi 20-ni nə qəbul eləyəcəyik? Müsbət. Ay, məlum, bə nə vaxt biz mənfini elə olduğu kimi saxlayardıq? Nə deyəsəydi uşaqlar? Yer dəyişmə olsaydı. Yer dəyişmə deyəsəydi. Tamamilə doğrudur. Buna mən S1 deyirəm, buna S2 deyirəm. Burada hərəsi özünə görə bir oğlandır. Yəni, özünə görə burada bir dənə düz bucaqmış bucaq yaranıb uşaqlar. Bu düz bucaqlı üç bucağın hər birinin ayrı-ayrı sahəsini tapıram. 4 ilə 6-nın arası nədir? 2. Bura 10-dursa uşaqlar. Bax bura 10-dursa. Bura neçədir? Orada 10-dur. Burada 10-dur. Bəli. Baxıram ki burada gözəl görsək bir dənə düz bucaqlı üç bucaq yarandı. Sahəsi 2-də 1 AB-dir. Yəni buna S1 deyirəm. 2-də 1 A yəni bu katet 2, B də bu katet 10. 2 vur 10. Elə cavab burada nə elədi uşaqlar? Kişilər getdi 11. Aydın oldu. Bəli. İndi S2-ni tapıram. Baxıram ki, bu da özünə görə bir, bunu müsbət edirəm, bu da özünə görə bir düz bucaqlı üç bucaqdır.
Buradan bura 0'dan 4'e kimi 4'dür, 4 saniyədir. 0'dan 20'ye kimi isə mənfi fikir vermem ama 20'dir. Sahə düsturu 2'də 1 abi. Yəni 2'də 1 vur 4 vur 20. Xısarc etdi 10, 4'ü 10'a vurdum 40. Sonra da ne eləmək lazım uşaqlar? Toplamaq lazım. 40 üstə gələk 10. Cavab nə eləyir? 50 metr. Aydın oldu sahiyyə. Bəli. Bəli. Hazırdım əli. Hala halandı. Belə operativ olum deyim. Davam ediyoruz. Şöyle bu nədir? Bunda yəqin şey. Təzə səhifə açarıq buna. Əsas odur başa düşülürmü uşaqlar? Bəli. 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 Az da olsa mən də istəyirəm ki, az da olsa bir faiz olsa nəsə öyrədimiz. 5 üstəgələk T, üstəgələk T kvadrat verir. Sırazı mən bunu yazıram ki, x bərabərdir 2, 0, üstəgələk V, 0, T, üstəgələk A, T kvadratı bölək 2. Belə yazandan sonra görürəm ki, uşaqlar, T-nin qabağında burada heç nə yoxdur. Bizdə T-nin qabağı V, 0, burada T-nin qabağı 1-dir. Deməli, V0-ımız neçəymiş? 1-ymiş. Yəni, başdan sonra. Aydın oldu uşaqlar? Bəli. Bəs müəllim A hansıdır? Biz də dedik ki, uşaqlar A-nı tapmalısınız, T kvadratın törəməsini tap. Bu 2 gəlir belə qabağa hoppanır, olur 2 T. Deməli A da nədir? 2 metr böl saniyə kvadrat. Yaxşı, indi əlimizdə V0 var, A var. Görək bu bizdən nə istəyir? Proyeksiyanın zamanla asılılığını ifadə edir. Verilmiş hərəkət sürətini proyeksiyanın zamanla asılılığı. Deməli, V0-ımız neçədir uşaqlar? Bu pisimilla helif neçədən başlamalıdır? Birdən başlamalıdır. Burada bir V başlanan sürətin birdir, değil mi? Düzdür mü? İndi görün, bir özdə V ilə T konstant ola bilər mi bu suallar uşaqlar? Səsim gəlir. Deməli. Olanmaz, axı, bərabər sürətli hərəkət deyil bu. Deməli, konstantları göndərdik ki, etdi bu. Və birdən başlayan olan cavab hansı uşaqlar? Baxıram ki, elə nə gözəl, nə gözəl. Birdən başlayıb. İndi gəlin bunu yoxlamaq üçün görək uşaqlar. Fikir verin. Bu T-ni mən burada hökumət 2 verib də. Burada T bərabərdir 2 yazıram saniyə. V bərabərdir V0 üstəgələk AT-dən görək 5 eləyir mi? Son sürətimiz. Buna bağlı buranı 5 verir. Görək düzdür mü? Bəlkə səhvdir cavabımız. V0-ın yerinə 1 yazıram. Üstəgələk A'nın yerine 2 vur, T'nin de yerine 2, 2 dəvə 2, 4, nə də bir gəldim, 5 metr böl saniyə deməli bir. Skrini eləyin zəhvət. Hazırdım, Əli. Sağ olun. Gəldik 63 nömrəli suala. Bunu dərsdə izah eləmişdim. Deməli uşaqlar, deyir ki, bərabər yeyinləşən hərəkət edən özdə sükunət halı deyir, yəni V0-a fikir verir. Hərəkət edən cisimin 5-ci saniyədə getdiyi yol, 2-ci saniyədə getdiyi yoldan neçə dəfə çox? 1-ci saniyədə, uşaqlar, S yol getdi bu. 2-ci saniyədə neçə S yol gedir? 3-S. 3-S, arzu natura dədəri demişdi yaxud. Arzu tə natura dədəri tanımırıq. 3-cü saniyədə nə gedir? 5-S. 5-i, 4-də, 7-i, 5-də, 9-i, 6-cı saniyədə, 11-i. Bu rahatda A bərabərdir, A nə idi, deyilmişsin. S bərabərdir, A bölək 2, 2-M minus 1. Bundan biraz narahatçılı bu. İndi bu tarzı göz qabanda, 5 saniyə, 5-ci saniyə budur, uşaqlar, 9-i. İkinci saniyədə budur da 3S. Deyir, neçə dəfə böyükdür? 9S-i yavaşcana bölsəm 3S-ə. İxtisar gedir, cavab nə edir? 3. Deməli, neçə dəfə böyükdür? 3 dəfə cavab alır. Skin elə bunda. Aydın oldu uşaqlar, yoxsa yox? Mən. Bəli, aydın oldu. Əla, əla.
64. Düz xətti hərəkətdə cisimin sürətinin zamandan asırlığını ve bərabərdir 10 üstəgələ 3 t veribdir. Deyir, 2 saniyə ərzində cisimin yerləşməsini hesabla. Deməli uşaqlar, mən v bərabərdir v0 üstəgələ at yazıram. Buradan görünür ki, uşaqlar, mənim v0-ım neçədir? 10. 10. Bəs a neçədir? 3. Altata yazmışam ki, görək də bunu 3. Bizdən də nə istəyir? Deməli 2 saniyə t 2 saniyə. Bizdən bu adam bizdən s istəyir. İndi mən fikirləşirəm ki, görən hansı düsturdur? Onun içində v0 var, a var, t var. Hansı düstur mənim ağlıma gəlməlidir? S bərabərdir nə? V0 t üstəgələk nə? At kvadratı. Böyle. Bəli, bəli. V0-ın yerine 10 yazıram. Burak T'nin yerine 3 üstəgələ. Al T'nin yerine 3. T'nin yerine 2 yazıram. T'nin yerine 2 yazıram. Üstəgələ A 3. T 2'nin kvadratı. Böyle 2. 12'ye vurdum 20. Üstəgələ bu 2 ilə. Bu 2C. 3 dəfə 2'nin 6. 20'nin de üstüne 6 geldim. 26 metr. Cavab C. Aydın oldu uşaqların alaydı. Bəli. Bəli, müəllim. 65 nömrəli sual. Cisimin hərəkət təliyini veriblər deyir. Cisim dayanana dək nə qədər müddət hərəkətli olub? Deməli uşaqlar, bunu rahat işləmək üçün, yəni rahatçılıq olmaq üçün, yadda saxlayın ki, x bərabərdir vt düsturundan, b bərabərdir x bölək t-dir. X-i T-yə bölmək, uşaqlar, X-in nəyini tapmaq deməkdir, törəməsini. Yadda saxlayın ki, hər hansı bir fiziki cəmiyyət T-yə bölürsə, elə onun törəməsini tapa bilərik. Aydındır, o deyirlər, nə bilim, birinci tərtib törəmə, ay nə bilim, A nəyə bərabər tərtib, ikinci tərtib törəmə, elə lazım deyil də. Yəni, V-ni tapmaq üçün dedik, nə ayırmaq lazımdır? Ya X-i T-yə böl, mən də baxıram, burada T verməyə bax hökumət. T yoxdursa, elə biz nə qara bilərik, X-i nə qara bilərik uşaqlar? Törəməsini tapa bilərik. Yəni, V-ni tapmaq üçün burada hökumət verdiyi var ya burada. Ha, bu verdiyi. Mənfi 0,6 T kvadratı. Üstəgələ 6 T üstəgələ 60-ın törəməsini tapa bilərik. Aydın oldu uşaqlar, yoxsa yox? Bəlməlim, aydın. V də bərabərdir, yəni bir də təkrarım. İkisi T-yə bölmək, elə ikisi nə deməkdir? Törəməsini. Və bu çip elə-belə qavağa gəldi, 0,6-ya vuranda nətər olur uşaqlar? 2-ni 0,6-ya vuranda mənfi 1,2 T üstəgələk 6T-nin törəməsinə gəlir uşaqlar. 6. 6 üstəgələk 60-ın törəməsinə gəlir. Sabit ədəddir o. 0. 0 eləyir, 0 elədiyinə görə onu yazmağa ehtiyac yox. Aydın oldu uşaqlar. Bəli. İndi bu birinci addım ümumiyyətdir. İkinci addım fikir verin. Cisim dayanmaq o deməkdir uşaqlar. Bu bərabər yavaşlayan hərəkətdir. Yəni dayanmadan söhbət gedirsə, bərabər yeyinləşəndə, yəni sən qaça-qaça gedirsənsə, hələ məsələn maşın sürsən 50 ilə, bir onu 80-ə qaldırırsan, o deməkdir ki, sən bunu dayandırırsan. Yox. Sən nə zaman dayandırsan, məsələn tormuz verəndə, yəni nə zaman dayanır maşın sürəndə? Maşınla gedirsənsə, maşının dayanması, sənin son sürətin nə olmalıdır ki, maşın dayansın? Sıfır. Sənin son sürətin sıfır olmalıdır ki, maşın dayansın. Düzdür mü? Yəni, bərabər yavaşlayan hərəkət. Biz bunu yazsa, V bərabərdir, V0, özdə bərabər çıxaq at edir. Bəyəklər dedim, eş vəxtlər, bunu dayanmaq üçün V0 olmalıdır, bura sıfır yazdım, həmən şeydir. Yəni, dayanması üçün sənin son sürətin sıfır olmalıdır. Bunun yerinə biz nə yazacağıq indi? Sıfır yazıram. Sıfır bərabərdir. Mənfi 1,2 T üstəgələk 6. Mənfi 1,2-ni bu yana dayanana de nə qədər müddət hərəkətli olub? Üzmü gedirəm mən. 5 saniyədə mənim. Hə də bunu sağa keçirək. 1,2 T 6-dır. Yadda saxlayın uşaqlar. Bərabərin sağında son bu tamdan azad eləmək üçün özümüzdən 10'a vura bilərik. Birini vurdunsa, o birisini də vurmasın. Bu eləyir 12 T 60.
T də bərabərdir. 60-ı 12-yə böləndə nə eləyir? 0.2. 5 saniyə. Hərfsiz tərəfi həmişə hərfin yanına bölmək lazım. Aydın oldu uşaqlar? Bəli. Ola bilər dayandığı andakı koordinatını desəydi uşaqlar, gətirib buradakı T-ləri yerinə 5 qoyub təzədən hesablayardı. İndi ona uyğun sual gələndə işləyəcəyik. Dəqiq başa düşüldü yoxsa bir də izah edin. Thanks, Mike. Evet, gözəl, gözəl. Screen eləyin zəhmət olmasa. Hazırdır. Qasım gəlir uşaqlar. Məlim, bunu başqa bir üsulla həll eləmək olur, yoxsa ancaq bu üçün? Olur. Sizsiz eləyin. Bəli, zəhmət olmasa eləyə bilərsiniz. Ola, başqa üsul məsləhət görür, ona görə bundan elədi. Səsi sizsiz eləyək. Uşaqlarla həməşə iki üsulla gedirik. Yaxşı, 65. İndi bunu gəlin bir eləyək, uşaqlar. Bu verilərini yazaq, mənfi 0.6 t kvadrat. Üstəcələk 6 t, üstəcələk 60 verir. Düzdür. Biz toplananların yerini dəyişən cəm dəyişmir. Biz deyirəm ki, gəlin bunların yerini dəyişək, səliqəyə salaq, düstura gətirək. Hansı düstura? X bərabərdir 2, 0, üstəcələk B, 0, T, üstəcələk AT kvadrat bölək 2-yə gətirirəm. X də bərabərdir, burada yerini dəyişsəm olur belə də, 60 üstəcələk 6, T, çıxaq 0.6, T-nin kvadratı. B, 0-ın burada neçədir uşaqlar? V0 6-dır. Bəs A neçədir? A-nı tapmaq üçün ya A bölək 2-ni latik vat bölək 2-dir. Ya A bölək 2-ni buna bərabər elə. Ya da törəməni tap. Törəməni də tapdın. Mənfi 1.2 T. Birinci addım. İkinci addımda da gətirib yerinə bəyəxşi düşdür. V bərabərdir. V0 üstəcələk AT var. Yerinə qoysam. V bərabər V0-ın yerinə 6. A-nın da yerinə mənfi 1.2 yazsam. T-ni də buradan ləğv eləyək. Yəni, A 1.2-yə bərabərdir. Söhbə yaxşı kimi yenə dayanmaq üçün son sürə 0 olmalıdır. Bunu da sağa keçdim. 1.2 T 6, T də 5 eləyir. Yəni, elə də başqa sürdə, yəni elə bir güclü bir şey eləmədi onsa. Prost törəmə olmadı, dairə oldu. Törəmən də olmamaq üçün, gəlin sırf törəməsizcə edək. Əlimizi törəməyə vurmayaq da. Törəməsiz də anı necə tapırıq? Ola bilər ki, məsələn, törəmə çatmır. Bu rəngi dəyişim uşaqlar. Bunun T kvadratın qarşısı A bölək 2-ni bərabər eləm 6-ya. Yəni, A bölək 2 6-dır. 6 yox, 0.6-ya. Elə 0.6-ya bərabər eləm. Mənim 0.6. Buradan daha mənfi 1.2-dir. Sırf törəməsiz işlədik ki. Aydın oldu mahiyyə? Bəli. Skin eləyim bunu da. Hazır mənim. Başlıq bölmələrdə biraz çətinlik var deyən, ona görə bunun üstündə çox dayanım. Əsas əlifba deyil, fizikada. Əlifba bölmələr bunlardır. Yəni, bunları rahat başa düşsən, sən fizikanı sevəsən. Yox, bunları tez-tez keçilsə, ay filan düşdür əzbərə gəl, vahid belə gəldi, nə bilim, nəzəriyyə belə getdi. İstər-istəməz insanda fizikaya qarşı nifrət var. Mən tələbələrdə görürəm. Ona görə yavaş-yavaş hiss eləmək lazımdır, mənanı dərk eləmək lazımdır ki, səndə fizika eliminə qarşı, fizikaya qarşı sevici məhəbbət yaransın. Aydındır, uşaqlar. Deməli, cisimin hərəkət tənliyi bu şəkilindədir. Cisim dayanadır, nə qədər yol gedir. Bəyəxçi kimi,
x-i t-yə bölmək eləyə götürək x-in törəməsini tapaq da. Gələcədə yoxsa o birisi yoruma. Bence bu hamısından ispatdır. Bunun törəməsini tapaq şu an. V-də bərabərdə 15 sabit ədəd törəməs 0 eləyir. Mənfi 12 t-nin törəməsi nə eləyir? Mənfi 12. 3 t kvadratın törəməsi nə eləyir? 2 belə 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 gəlir. 2 də bölsün. 6. Və dayanması üçün birinci addır. Step by step şey edirik. İkinci addır. Dayanması üçün bunun son sürəti 0 olmalıdır ki, bu dayansın. 0 qoyuram B-nin yerinə. Mənfi 12 üstə gələk 6 t. Mənfi 12 sola keçir. 12 bərabərdə 6 t. T də bərabərdir. 12-ni 6-ya böldüm. Nə elədi? 2 say. Aydın oldu uşaqlar? Bəli. 67. Qatarın sürəti 10 saniyə ərzində bu kilometrdən, yəni 36-dan 54-ə qalxıbdır. 36-dan 54-ə gedibsə uşaqlar, o demək ki, sənin başlanğıc sürətin, yəni V0-ın 54-dür, yoxsa 36? 36 kilometr bölək saat uşaqlar. Bunu burada saniyə verib deyən, biz bunu deməli metr bölək saniyə sürmək lazım. Bunu da keçən dərs qayda yorulacaq. Yəni izah elədik. Promo elə deyirəm 18-ə 5-ə vuram. Bununla bu xüsar gedir ki, 2-ni 5-ə vurdum 10 elə. Metr böl saniyə. Sonra bu 54-ə qalxıb. Yəni son sürətin 54-dür. 54 kilometr saniyə 18-ə 5-ə vururam. Sadəcə gedir 3. 3 dəfə 5-in 15 metr böl saniyə. Onun sürətini T də 10 saniyədir. T 10 saniyədir. T 10 saniyə ərzində. Onun sürət proyeksiyasının zamanın asıllığını, asıllıq tənliyini yazın. Deməli uşaqlar, biz elə bil ki, bunu yazmalıyıq. Bax, V bərabərdir, V0 üstə gələk AT. Baxıram uşaqlar, məndə V var, V0 var, A yox. Birinci nə eləməliyəm? Bura A-nı yazmaq üçün. A bərabərdir, V çıxaq, V0 bölə T. Üstündən istifadə eləməliyəm. V 15-dir, V0 10-dur, çıxaq 10, bölək T-də, T-də hökumət neçə saniyə verib 10? 15-dən 10 çıxdın 5, 5 bölək 10, 5-i də 10-a bölmək, A bərabərdir 0, 10-da 5, metr böl saniyə kvadrat demək. Səsi bağlayınca əhmət olmasın. İkinci, V bərabərdir, V 0 üstə gələk 6, hər şey qoyaq yerinə. V bərabərdir, səsi bağlayın, V 0-ımız. Səsi bağla. V0-ımız deməli. V0-ımız 10-dur. Deyəcəm. Abala səsi bağlı orada. Üstə gələk. A 0-10-da 5-dir. 0-10-da 5 vur T. Cavab 10 üstə gələk 0-10-da 5-T. Görək cavab hansıdır? 10 üstə gələk 0-10-da 5-T. 10 üstə gələk 0-10-da 5-T. Yəni cavabdır bən. Aydın oldu uşaqlar? Bəli. Hazırdım. Səsi bağlayın. Oradan ağaç səsi bağlayın. Fikrimizi yayındırırsınız. Gəldi 68 nömrəli suala. Cisimin hərəkət tənliyi bu şəklindədir uşaqlar. Onun sürət proyeksiyasını hesabladı. Deməli, biz x bərabərdir ki, 0 üstə gələk, v 0 t üstə gələk, at kvadratını bölək ikisini yazdım. Niyə bunu yazırıq, əməlim? Niyə x bərabərdir ki, 0, məsələn, x bərabərdir ki, 0 üstə gələk, v t-ni yazmırıq? Çünki uşaqlar, burada t kvadratı var. T kvadratı o deməkdir ki, burada təcil var. Təcil olan yerdə düsturun bu olmalı. Bərabər sürətli olsaydı, hə, sağdaşından istifadə edərdi. İndi o bərabər təzil edəcək. Sonra nə edirik? Sonra hökumətin verdiyi bu. X bərabərdir. 3 çıxaq
4T üstə gələk 5T kvadratını yazıram. Uşaqlar, burada bizim V0-ımız mənfi 4-dür. Bəs A neçədir? Ya A bölə 2-ni 5-ə bərabər elə tap, A 10-dur. Ya da ki, 5T kvadratının törəməsini tap. 2 qabağa gəlir, belə vurur, 2 dəfə 5-in 10 T eləyir. Yəni A 10. Və V bərabərdir, V0 üstə gələk AT edən hər şeyi yerinə yazar. V bərabərdir, V0-ın, sağdan yazın. V bərabərdir, V0-ın yerinə nə yazıram uşaqlar? Mənfi 4, A-nın qarşısı müsbətdir, bəli, üstə gələk 10 T. Yəni, cavabımız bu şəkildə, mənfi 4 üstə gələk 10 T. Bəs müəllim, başqa üsulla getmək olarmı? Bəli, getmək olar. İndi o bir dənə daha bu birinci üsul olsun. İkinci üsula keçirik uşaqlar. İkinci üsul bayaqlar dedim ki, mən B-ni tapmaq istəsənsə uşaqlar, elə ikisinin törəməsini tap. İkisinin T-yə görə törəməsini tap. Yəni, V bərabərdir 3 çıx 4 T üstə gələk 5 T kvadratının törəməsini tapırıq. Görün, nə asanlıqla cavab çıxır. V bərabərdir sabit ədəd 3-3-ün törəməsi 0 yazmıram. Mənfi 4 T-nin törəməsi mənfi 4. Üstə gələk daha burada. 5 T kvadratının törəməsi nədir? 2, belə gələk 2, 5-ə vurdum. 10 T. Bu da bizim ikinci üsulu. Aydın oldusa, sıfır neydi? Hazırdır mən. İndi gəlim 11 sualımıza keçək. 69 nömrəli sual. Cisimin sürətinin zamandan asılılığını verirdi. V bərabərdir 8 üstə gələk 5T şəklindədir. İlk 4 saniyə müddətində getdiyi yol. Deməli, uşaqlar, V bərabərdir V0 üstə gələk AT yazıram. Verilənləri buradan götürürəm. V0-ım neçədir? 8-dir. A neçədir? A burada T-nin qarşısındakı, yəni 5-dir. Sonra neçə saniyədir? 4 saniyədir. Üzdür mü? Nə istir? Yolu, yəni istir. Düsturumuz necədir uşaqlar? S bərabərdir. V0 T plus AT kvadrat bölə 2. Tamamilə doğrudur. Üstə gələk AT kvadrat bölə 2. Yəni V0-ımız 8 vur T 4. Üstə gələk A 5. T-də 4-ün kvadratı bölə 2. 8-i 4-ə vurdum, nə elədi? 32 üstə gələk. 4-ün kvadratı 16, 2-yə böldüm. 8 dəfə də 5-im 40. Cavab nə eləyir? 72 metr, yəni yer. Skin eləyin. Hazırdır. Dağlar yavaş-yavaş yenə azalır. Yetmiş nömrəli sual. Cisimin sürət tənliyi budur. Yəni 15 sıxaq 5 T şəklindədir. Cisim nə qədər müddət sonra dayanır? Cisimin o dayanması üçün uşaqlar, bayaqlar dedim, bunun son sürəti nə olmalıdır ki, bu adam dayansın, bu cisim dayansın? Sıfır olmalıdır. Bəli, 15 sıxaq 5 T. Mənfi 5-də sola keçdi, müsbət 5-T bərabərdir 15, T də bərabərdir 3 saniyə, yəni cavabımız 3-dür. 71 nömrəli sual, yenə deyir bu şəklindədir, cisim nə qədər müddət sonra dayanar, yəni son sürəti 0 olar. Bura 0 yazıram, 0 bərabər 3.6 T, sıxaq 18, mənfi 18 sola keçir, işarə dəyişir, müsbət 18 bərabər 3.6 T, hər tərəfi bu belə baxanda 5 olduğunu bilmək olar. Gördün, bilmirsən, hər tərəfi 10-a vur, uşaqlar. Tamdan azad elə də. Eləyir belə. 180 bərabərdir 36 T. T də bərabərdir nəyə? 5 saniyə. Skrin eləyim. Aydın oldu uşaqlar? Bəli. Evet.
Deməli uşaqlar, sizə tapşırıq verim. Mən bir 2 dəqiqəlik fasilə edəcəm, qulaq asın. 64-cü sualdan 72-ci suala kimi zəhmət olmasa hamı işləsin. Mən bir 5 dəqiqə fasilə edirəm, gəlirəm davam. Aydındır hamıya? Bəli, müəllim. Başlayın görək. Qrupa yazın, hamı qoşulsun. Hazırdır hamıda. Ben de bitti. Hala tamam Eli. Ya. Deməli, bunu işlədik. 72-ni işləyə bildiniz uşaqlar. Müəllimə hələ ora çatmamışdım, 69-da qaldım. Ebi yoxdur, özümüz təzdən tapşırığı hara kimi işləmişik, ora kimi verəcəm, bir deyil deyəsiz. Birinci bölmənin birinci sualından hara kimi bugün keçəcək, ora kimi bir də verəcəm, evdə təmiz bir deyil işləyəsiz. 72-ci sual. Bu şəklində V bərabərdir uşaqlar. V0 üstəgələk AT. V bərabərdir 3 üstəgələk 1,5 T. Buradan V0-ımız neçədir uşaqlar? V0-ımız 3-dür. A neçədir? A 1,5-dir. Hər dəfə vahidlərini yazmıram ki, vaxtımız getməsin. T 10 saniyə deyikdir. Getdiyi yol yəni S-istir bizdən. Düsturumuz hansı düsturuydu uşaqlar? V0T plus AT kvadrat bölü 2. Bəli, V0. V0T üstəgələ AT kvadrat bölü 2. V0-ımız 3, buraq T 10-du, üstəgələ A 1,5. Vuraq T kvadrat. Yəni, onun kvadratı 10 vuraq 10 yazıram. Bölə 2. Bərabər. 3 ona vurdum 30. Üstəcələk. Bu 2 ilə bunu ixtisar eləsəm 5 qalır. 10-u 1,5-ə vursam 15 eləyir. 15 5-ə vursam 75 eləyir. 75-in də üstünə 30 gəlsəm 105 metr. Aydın oldu uşaqlar? Gəldik 70-də. Qatarın sürəti 10 saniyə ərzində. T 10 saniyədir. 72 kilometrdən 54-də düşür. Deməli, uşaqlar, bizim başlanğıc sürətimiz 72-dir, yoxsa 54-dür? 72. 72-dir. Bəli, 72-dən 54-də düşür. Yəni, V0-ı 72 kilometr saat metr bölə saniyə çevirmək üçün bəyək işlədik, 18-ə 5-ə vurmalıyıq. Bununla bu ixtisar gedir. 4 qalır. 4-ü 5-ə vurdum. 20 metr böl saniyə. V, yəni son sürətimiz 54 kilometr saat. Yəni 54 bura 18-də 5. İxtisar getdi. 3. 3-ü 5-ə vurdum. 15 metr böl saniyə. Bizdən bunu yaradı. Onun sürətini hesabı. Deməli, V bərabərdir. V0 üstəgələ AT düsturuna gətirməliyik. Bizə A lazım uşaqlar. A-nı tapmaq üçün V çıx V0 bölə T-dir düsturumuz. Yəni V. V burada görür uşaqlar 15. 15 çıxaq.
V0 başlanış sürətim 20'dir. Bölək T. T'ni nə verir hökumət? Burada 10 saniyə verir, bölək 10. 15'dən 20 çıxdı, mənfi 5 bölək 10. Mənfi 5'i 10'a böləndə mənfi 0 tam 10'da 5. Deməli, A bizdə mənfi 0 10'da 5. Birinci addım idi. İkinci addımda gətirib burada düsturumuzu düzəldirik. V bərabərdir. V0'ımız başlanan sürətimiz 20'dir. A üstə gələk olmayacaq. Niyə? Mənfi daxı burada. Mənfi 0 10'da 5 T şəklində olur. Yəni cavab bu formada. 20 çıxaq. 0 10'da 5 T yəni yevə. Skrin edeyim. Aydın oldu. Bəli. Yəqin ki, skrin elədiniz. Çox sağ olun. Davam edirik. Bu da bəyəkçi sualdan uşaqlar. V-ni tapmaq üçün ya o bəyəkçi işlədiyim birinci sorundan ya da promoy X varsa uşaqlar nə qara bilərik? V-ni tapmaq üçün nə qara? Törəməsini tapaq. Bəli, 2 üstə gələk 2T çıxaq. 2T kvadratının törəməsini tapaq. Və törəmə səsi bağlayayım oradan. Mən sual verəndə ancaq asas. Hə. V bərabərdir. 2 sabit ədədir. Törəməsi 0. 2T-nin törəməsi 2. Çıxaq. 2T kvadratının törəməsi 2. Belə-belə gəlir. 2-2-yə vurdu. Nə edir? 4T. Yəni cavab 2 çıxaq 4T formasında. 2 çıxaq 4T yəni bu bəzi. Aydın oldu. Bəli. Bəli. Hələ. Səsi bağlayın. Səsi bağlayın. Yaxşı, gəldik 75 nömrəli suala. Deyir ki, yerləşməsi bu tənliyi ilə ifadə olunan cisimin sürətinin proyeksiyasının zamandan asılı qrafikini düzəldir. Deməli, uşaqlar, bunu bu qrafda işləyirəm. S bərabərdir, fikir verin. S bərabərdir, 75 nömrəli sualı işləyirəm. S bərabərdir, 2T üstəgələk 2T kvadratı. S bərabərdir, V0T üstəgələk AT kvadrat bölək 2. Bizə V0 lazımdı. V0-ımız buradan görünür ki, T-nin qabağında durar 2-dir. Bir də A lazımdır. A-nı tapmaq üçün ya A bölək 2-ni 2-yə bərabər elə, ya da elə bunun törəməsini tap. Bunun törəməsini tapsaq 4T edir, yəni A 4. Aydındır. Elə bir 2 dəfə törəmə alsam da, 2 dəfə törəmə alsam uşaqlar, cavab 4 edir. O, ikinci tərtib törəməsi yazılır, orada o demək. Yəni mən V bərabər deyiz bölək T edəm, V-ni tapmaq üçün bir dəfə törəmə tapsam, 2 üstə gələk 4T olur. A-nı tapmaq üçün bir dəfə də törəmə tapıram, 2-nin törəməsi 0 edir, 4-nin də törəməsi 4 olur. Aydın oldu mahiyyət? Bəli. A da 4-dür. Yaxşı, V0-ımız 2-dən olmalıdır, özlə bərabər yeniləşən olmalıdır. Yəni, qrafikin ağzı yuxarı olmalıdır, konstant ola bilməz. Bərabər sürəti deyil. Ağzı yuxarı olanlar özlə hardan başlayan olmalıdır? 2-dən başlamalıdır. Bəs 2-dən 2-də nəsi başlayıbdır? Məsələn, cavab B-dir, bir də Y-dir. Ya B-dir, ya Y-dir. İndi gəlin uşaqlar, yoxlayaq da bunu. Məsələn, cavab deyirəm, B bəndini yoxlayaq. T-ni burada 1 verib də. V bərabər son sürət V0 üstəgələk AT-dən. V bərabərdir, V0-ın yerinə 2 yazıram, üstəgələk. A-nın yerinə 4 vur 1. 2-nin 4 dəfə 1-in 4 üstünə 2 gələndə 6 edir. Yəni T 1 saniyə olanda 6 olmalıdır. Burada 1 saniyədə nə fikir verin, Y bəndinə baxın. 1 saniyədə 6 olubdur. Deməli cavabımız özə başlanğız 2-dən mi başlayıbdı? Bəli, cavabımız elə nədir? Y bəndidir. Skrin edeyim bunu. Hazırdım abi. Topalığı yaxşı baxdı. Elə biləm işləyəm. Yaxşı. Gəldik 76-ya. Deyir ki, bu şəklində olan cisimin sürət proyeksiyasının zamandan asılılığını göstərin.
Deməli, uşaqlar yenə bayaqçı kimi işləyəcək bunu. X bərabərdir. 2 sıfırımız burada 5'dir. Sıxaq. V sıfır T'miz 8 T'dir. Üstəcələ 2 T kvadrat. V sıfırımız neçədir uşaqlar? X bərabər 2 sıfır üstəcələ V sıfır T. Yəni V sıfırımız mənim 8'dir. A'nı tapmaq üçün nə var? Maliyyəm elə 2 T kvadratın törəməsini tapıram. 4 T'dir. Yəni 4. Elə bir də törəmə tapsan 4. 4 T'nin törəməsi 4 olur. İndi V sıfır mənim 8'dən başlayan olmalıdır. Özdə uşaqlar, diqqətlə fikir verin bura. Deyəcə özlüyün. Ağız yuxarı olmalıdır, eləməm? Böyük deyən sıfırdan. Özlüyün, tələsməyin. Baxıram ki, bu təzirin qarşısı da müsbətdir də. Deməli, bu bərabər yavaşlayan hərəkətdir. Özdə təzir müsbətdir deyən ağız yuxarı olmalıdır qrafikin. Məsələn, A bəndində ağız aşağıda ödənir. B bəndində V sıfırımız 4-dən başlamır. Nə olsun ağız yuxarıdır? Bu da ödəməlidir. Sonra... V sıfırım 8 olmalıdır. Burada C bəndində heç V sıfırım 8 deyil. C bəndi ödəmir. Sonra cavab ya D-dir, ya da ki D-dir. Niyə? Çünki elə bir dənə D bəndində V sıfırımız mənfi 8-dəndir. Özdə qrafikin ağzı yuxarı yazdı. Ay müəllim, niyə Y bəndi olmalı? Y bəndində 8-dən başlayıb axı. V sıfırımız mənfi 8 olmalı. Y bəndi ödəmir. Aydın oldu uşaqlar bu nətər işlədi? Bəli. Bəli. Əla. Bəli. Burada silək. Burada alışdırmayacaq. Burada silmək və zulüm. Yaxşı. Gəldikcə İncil vari suallara diqqətlə fikir verin. Deməli uşaqlar, baxıram ki, məndə V ilə T düz asılıdır. Özdə qrafikin ağzı yuxarıdır. Deməli, bu hissədə A böyük sıfırdır. Yəni, V ilə T düz asılıdırsa, bu hansı hərəkətdə V ilə T düz asılıdır? Bərabər təzilli hərəkətdə. Yəni, A ilə T konstant olmalıdır. Özdə yuxarıdan getməlidir. Bu hissə aydın oldu. Niyə ağzı yuxarı donur? Aydın oldu bu hissə. Bəli. İkincidə uşaqlar, baxıram ki, bu xətt aşağıya doğru gedir. Deməli, A kiçik sıfırdır. A kiçik sıfırdır. Yəni, belə-belə aşağı düşüb, aşağıdan getməlidir konstant. İndi bunu oxşar görək hansıdır burada? Belə A bəndi oxşar. A bəndi. Aydın oldu? Bəli. 77-də belə getdi. 78-ə gəldik. Deyir, cisimin sürət proses zamanı asılı qrafik vermişik. Hansı qrafik bu cisimin təcilinin prosesinin zamanının asılığına uyğundur? Deməli, uşaqlar, fikir verin, bu hissədə ağız aşağıya doğru gedir. Deməli, burada təcil kiçik sıfırdır. Yəni, aşağıdan gedən. Məsələn, B bəndi yuxarıdır, D bəndi yuxarıdır. Sonra variant çıxmaqla da tapmaq olur da. Aşağıdan gedənlər olmalıdır. Sonra görəm ki, bu birisi isə yuxarıya doğru gedir. Yəni, ikincidə A böyük sıfır, yəni yuxarıdan konstant olmalıdır. Məsələn, A bəndində sıfır, heç konstant da yuxarıdır. C bəndi hər ikisi aşağıdandır. Bu da dün. Elə cavabımız bizim nə olacaq? Y bəndi, baxın. Ağız aşağıdır, A kiçik sıfırdır. Qeyd edeyim. Ağız yuxarı deyən A böyük sıfırdır. Yəni, cavab Y bəndi. Baxın, bir dənə diqqətlə. Biraz uzaqlaşdırın. Aydın oldu, nə aydın uşaqlar? Mən bir də izah edə bilərsiniz. Bəli, bəli. Baxın. Silim hamısı. Biraz o ayına bu yana elədim, ola bilər yəqin fikrimiz yayın. Ay uşaqlar, bu hissədə ağız aşağıya doğru gedir, deməli A kiçik sıfırdır. Yəni A konstant olmalıdır, özü də aşağıdan konstant olmalıdır. Çünki A kiçik sıfır daha. B bəndi məsələn yuxarıdan gedir, D bəndi yuxarıdan gedir. Aşağıdan gedən cavablar görürsüz aşağıdandır, birinci aşağıdandır, birinci aşağıdandır. Bura kimi çatdı? Bəli. İkincidə isə xəttin ağzı yuxarıdırsa deməli A böyük sıfırdır. A böyük sıfırsa yuxarıdan konstantdır, bu aşağıdandır, C bəndi ödəmir. A bəndində burada təcil sıfırdır, bu da ödəmir. Cavab Y bəndidir. Baxın, aşağıdan konstant, sonra qalxdın yuxarıdan konstant. Qalxdın uşaqlar.
Əla. Gəldik bu suala. Deməli, uşaqlar, diqqətlə fikir verin. Düz xətti bərabər təzili hərəkət edən iki cismin yerləşməsinin proyeksiyasının zamanla asılıdır. Qrafik edib. Birinci cismin başlanan sürətinin, ikinci cismin başlanan sürətinə nisbətini hesablayın. Bu hissədə bayaqları mən dedim. Baxın, belə bərabər yavaşlayan gəlib, burada V sıfır olub. Yəni, son sürət sıfır olub. Burada da bərabər yavaşlayan hərəkət edib. Bu hissədə son sürət sıfır olub. Bura kimi aydındır uşaqlar? Bəli. İndi S olan, T olan, V sıfır, bax V sıfırım olsun, S olsun, T olsun, bir də V olsun. Bu hansı düz sürdü elə? S bərabərdir, V üstəcələ V sıfır, bölə 2, buraq T var idi, trapesiya ilə ispat elədiyi bunu. Burada son sürət V sıfır olduğuna görə, elə düsturumuz S bərabərdir, VT bölə, V0, T bölə 2 olur. Bura kimi aydındır uşaqlar? Bəli. Buradan göründü uşaqlar, S ilə V0 necə asılıdır? Düz. Düz asılıdır. Bəli, belə bilənmərik, biz gəlin çarpaz vuraq, 2S bərabərdir V0, T. Buradan da V0-ı tapanda 2S bölək T olur. Gördünüz uşaqlar, V0-dan S düz asılı oldu. Saatdə mahiyyət amiyyət. Bəli. Bəli, bəli. Sonra bir də oxuyaq sualımızı. Düz xətti bərabər təzir hərəkət edən iki cismin yerləşməsinin proyeksiyası zamanla asılı qrafik vermişik. Birinci cismin başlanan sürətin, ikinci cismin başlanan sürətinin nisbətini hesablayın. Deməli uşaqlar, düz asılı olduğuna görə bu hissədə ikisinin də o bir dənə rəngi dəyişdirim, bir də tələsməyin. Bu hissədə uşaqlar ikisinin də durduğu bu bura var, zamanlar eynidir. Deməli T-lərə də baxmırıq. İki zaten sabitə də ona da baxmıram. Yəni mən V01-i V02-yə bölmək istəyirəmsə elə nə etməliyəm? S1-i S2-yə bölməliyəm. S1 hansıdır? Buradan boylansam S1-i nə görürəm uşaqlar? 100 S2-ni neçə görürəm buradan boylansam? 50. 150-yə böldüm nə elədi? 2. Cavab C bəndi. Aydın oldu Mahiyyə? Bəli. Skin elə bunu. Davam edirik. Düz xətti bərabər təzirli hərəkət eləyən. İndi uşaqlar, deməli, iki cismin yerləşməsinin proyeksiyası zamanından asılı qrafiki vermişik. Birinci cismin təzirini, ikinci cismin təzirini nisbətini hesablayın. Hansı düstura müraciət eləyəcək burada? Yenə S bərabərdir. Belə bir düsturumuz var ya uşaqlar. AT. AT kvadrat bölə 2. Bölə 2, düzdür mü? Buradan görünür ki, elə S aynə necə asılıdır? Düz asılıdır. Düz. Düz asılıdır. Deməli, A1-in A2-yə elə S1-in S2-yə. 100 bölə 50 olur. 100 bölə 50, yəni 2. Zaddı, Hami? Bəli. Gəlik bu suala. Deyir, 81-də deyir ki, buna anamsı ki, qrafiklərdir. Buna anamsı deyərə məhv edəcək, gedəcək. Bulasın uşaqlar. O x oxu istiqamətində V0 başlanan sürət. Bax, verilərini yazıram. V0-ım 10-dur. Metr böl, saniyə. Başlanan sürət, yəni mənim başlanan sürətim şey var. Hərəkət edən cismin təzir proyeksiyası zamanla təziri burada neçə verib uşaqlar? Nə görürük burada? 2 metr bölünə saniyə kvadrat. Təziri bildik niyə elə oldu? Bəli, burada 2 verib də təziri. Aydın oldu yoxsa yox? Bəli, aydın. Arada səs verin. Elə bilirəm, ses gedibdir. Hə. Bu cisim 2-9 saniyə ərzində, yəni T 9 saniyə ərzində yerləşməsini hesabla, S-i hesabla.
İndi S, V0, A, T buradan alarak ne şöyle? S beraber T, T, kvadrat. Bəli, V0, T, T, A, T, kvadrat. Böyle işi. V0'ım 10'du, T 9 üstecele, A 2'di, T 9'un kvadratı böyle işi. Demek ki uşaqlar, onu 9'a vurdum, 90 elədi üstecele, 3'lə getdi, 9'un kvadratı 81, 90'da 81 gələndə 171 metr. Bu da, hə, yəqin o yanda 171. D var ya. Var elə şey, hə, var. Cavab da ben. İndi siz onu nağda screen edeyim. Screen edeyim onu. Çatdı uşaqlar Amir. Bəli. Bəli. Davam edirik. Yenə bu ox istiqamətində bu başdan sürətlə hərəkət edən cismin təzyiq və zamanı asılı qraf vermişik. Deməli verilənləri yazaq da uşaqlar. V0 20 idi. A neçədir burada? A'nı nə görürük? 3. T neçə saniyədədir? T 6 saniyə. Ekran rahat görünür yoxsa yox? Bəli. Görünür müəllim. Bəli. Yerdəşməni istəyir. S bərabərdir V0 T üstəgələ A T kvadrat bölə 2. Yaxınlaşdırın. Təşəkkür. Deməli V0-ımız, V0-ımız, hanı V0-ımız? 20 vur T 6 üstəgələ A 3 T 6-nın kvadratı bölə 2. 20-ni deməli biz 6-ya vursaq 120 üstəgələ 6-nın kvadratı 36 2-yə böldüm 18-i də buradakı 3-ə vurdum 54. Cavab 174 metr, yəni B var. B var. Skrin edin. Gəldik bu suala uşaqlar. Bir şey rahatçılıq. Rahatçılıq deyəndə cavab həyatdan yəni elə bir güldü bir iş görürük. Hə. Düz xətli hərəkət edən cismin koordinatının zamanlı asılılığı qraf verilibdir. Bu cismin sürət kohesiyasının zamanlı asılılığı. Deməli uşaqlar, yadda saxlayın ki, əgər x ilə t belə düzdürsə, belədirsə, nə bilim belədirsə, belədirsə, bu bərabər sürətli hərəkətdir. Əgər x ilə t-ni sən əyri-üyrü qrafik zad belə şey deyək də, yəni orada belə bir şey gördünsə, deməli bu bərabər təcilli hərəkət uşaqlar. Ha, x ilə t gördünüz bu formada, deməli bərabər təcilli hərəkət. Yaxşı, bərabər təcilli hərəkətdə v ilə t belədir uşaqlar. Bir. Çünki bu bərabər sürətli hərəkətə aiddir. V ilə T necədir? Düz asılıdır. Yəni konstant olanları atırıq. Yaxşı. Təzin ağzı görürsünüz, burada aşağıya doğru meyil eləyir. Deməli, A kiçik sıfırdır burada uşaqlar. Bərabər yavaşlayan olmalı gözlə. Məsələn, C bəndinə baxın. Sıfırdan başlayıb yuxarı gedir. Yəni, burada C də böyükdür. Sıfırdan A da böyükdür. Bu bərabər yerləşəndir. Bu bizlik böyükdür. Y bəndinə fikir verin, aşağıdan başlayıb ancaq aşağı gedibdir. Bu da bərabər yerləşəndir, bu da bizlik bölü. Cavab ya A-dır, ya D-dir. Görsünüz, təcilin ağzı aşağı, yəni qrafikin ağzı aşağı olmalıdır. Qrafikin ağzı aşağı olan cavab hansıdır? A bəndiyim. A bəndiyim. Aydın oldu Mahiyyə? Bəli. Çox gözəl, çox gözəl. Gəldik buna. Baxıram uşaqlar, V ilə T düz asılıdır. Aha, deməli bu bərabər təcilli hərəkət. Bərabər təcilli hərəkətdə x ilə t necə olmalıdır uşaqlar? Məsələn, y bəndində düz asılı olur. Y bəndi ola bilməz. Fikir verin. Bu bərabər sürətliyə aiddir düz. Yəni əyri olmalıdır da bayaq dediyimiz kimi. Yaxşı. Baxın, yuxarıdan başlayıb aşağıya doğru gəlibdir. Bu bərabər yeniləşəndir yoxsa bərabər yavaşlayan? Yavaşlayan. Bəli, bərabər yavaşlayandır. Məsələn, A bəndində uşaqlar sıfırdan başlayıb aşağı doğru gəlib. Bu, bərabər yerləşən bizlik böyük. B bəndi sıfırdan başlayıb yuxarı doğru gedib. Bu da bərabər yerləşən bizlik böyük. Sonra, məsələn, C bəndində uşaqlar nə olsun bərabər yavaşlayan? Aşağıdan başlayıb yuxarı gedib.
təcili müsbətdir burada. Yəni böyük sıfırdır. Bu da ola bilməz. Cavab nədir burada? D bəndi. Görürsünüz? Xətt aşağıya doğru meyil edir. Deməli kiçik sıfırdır burada. Aydın oldu uşaqlar? Bəli. Gözəl, gözəl. Gəldik buna. Yenə V ilə T düz asılıdır uşaqlar. Bərabər təcili hərəkətdir. Yəni X ilə T düz asılı ola bilməz. Bərabər sürətli hərəkətdir. Yəni özdə qrafikin ağzı yuxarıdırsa, deməli burada A böyük sıfırdır. Bərabər yavaşlayandır bu, yoxsa bərabər yeniləşən? Yavaşlayandır. Çünki bəli, aşağıdan başlayıb yuxarı doğru. Əla. Məsələn B bəndində yuxarıdan başlayıb yuxarı doğru hərəkət edirik. Bu X oxu istiqamətində bərabər yeniləşəndir. Ay müəllim, hardan bildik bu X oxu istiqamətini? Yavaşlayandır məncə. Bayaqlar dedi ki, T-dən yuxarıdır ona görə. B bəndi deyil. D bəndi X oxu nəşri istiqamətində bərabər yeniləşəndir. Ay müəllim, nə bildik bu X oxu nəşri istiqamətindədir? T oxundan aşağıdadır ona görə. Bu da bərabər yeniləşəndir. Bizlik deyil. Cavab uşaqlar ya C-dir, ya da ki Y-dir. İndi biz hansını götürəcəyik? Baxıram uşaqlar, bizdə xətt yuxarı doğru gedibdir. Yəni, baxın, yuxarı doğru. Təcil müsbət, yəni ağzı yuxarı gedən. C bəndində ağzı aşağı gedir. Burada təcil mənfidir. Burada bizlik deyil, Y bəndinə baxın. Aşağıdan başlayıb. Yuxarı doğru. Bəli. A böyük sıfır. Saatdır mahiyyə? Bəli. Elə 89 da buradadır. Elə gəlin bunu da izah eləyək. Deyir ki, uşaqlar, baxın. V ilə T düz asılı gördümsə sən. Bu A konstantdır da burada uşaqlar. Düzdür mü? Bu cismin yerləşməsini istəyir. Yerləşməyə fikri verin uşaqlar. Yol yerləşmə. Yol deyəndə, yol deyəndə T oxundan ancaq yuxarı baxayıb. Yerləşmə deyəndə T oxundan aşağıda da ola bilər, yuxarıda da ola bilər. Aydındır. Çünki yol mənfi olanmaz, yerləşmə isə mənfi ola bilər. Demişdik də bunu sizə. İndi uşaqlar. Qulaq, qulaq, tələsməyin. Sonra variant tapdınız, yaxşı eləyiniz. Bax uşaqlar, aşağıdan başlayıb aşağı doğru gedir. Yəni burada V-də kiçik sıfırdır, A-da kiçik sıfırdır. Düzdür mü? Bu X oxu istiqamətindədir, yoxsa X oxu nəşsidir? X oxun əksi istiqamətindədir. Haradan bildik? Çünki V mənfidir. Çünki T oxundan aşağıdadır da ona görə. Bəli. Aydın deyir uşaqlar. Özdə bərabər yeniləşəndir. Bax uşaqlar, bərabər yeniləşir. İndi başlayaq. Deməli uşaqlar, A bəndinə baxıraq. A bəndində düz asılıdır. Düz asılı bərabər yeniləşəndir. Bərabər sürətlidir. Bu bizlik deyil. Sonra Y bəndi də bərabər sürətlidir. Bu da bizə lazımdır. C-dir, B-dir, bunlara baxıram. C bəndi götürə bilərikmi, müəllim? Xeyr, niyə? Bərabər yavaşlandı. Ax, uşaqlarında olsun, A böyük sıfırdır. V kiçik sıfırdır. Özə X oxu nəşsi istiqamətindədir. Bunu məşq edin yerdə. Hardan bildik? T oxundan aşağıdır ona görə. C-də deyil. Cavab ya B-dir, ya D-dir, uşaqlar. D-dir. B bəndi ola bilməz, yuxarıdan başlayıb yuxarı gedir, özü X oxu istiqamətindədir. Burada kiçisi də müsbətdir. Deməli, özdə ağzı aşağı olmalıdır. Qrafikin ağzı aşağı olan bir dənə cavab D bəndidir. Bu da elə bizim X oxu nəşsi istiqamətində bərabər yeniləşənimiz demək. Aydın oldu uşaqlar? Bəli. Bəli. Çox gözəl, çox gözəl, çox əntiqə, çox pakizə, qulağısı. Davam edirik. A variantı. 86-ya keçirik. Baxın uşaqlar, yenə bəyək sualın əmsi olur. Aşağı doğrudur. Bərabər yeniləşəndir. Özdə kisi də mənfi olmalıdır. Özdə ağzı aşağı olmalıdır təcilin. Yəni, A bəndi uşaqlar, məlum, A bəndin ağzı aşağıdırsa, mən səndən razı. İntası A bəndi bərabər yavaşlandı. Bax uşaqlar, burada bərabər yeniləşəndir. Hər kisi eyni istiqamətdə gedir. A dön. Məllim, C bəndi, C bəndi də deyil, C bəndi yuxarı doğru gedir. Bu, X oxu istiqamətdir. Burada hər ikisi böyük, uşaqlar. Aydın oldu. Y bəndi ola bilər mi? Xeyr, düz xətli bərabər sürətlidir. Cavab nədir? B bəndi. Aydındır, uşaqlar? Bəli. 90-a keçirik. Cisimin sürət proyekt başa düşmədiniz, bir də izah eləyim. Xeyr, mənim, aydın. Əla. V ilə T-ni düz asılı verib. Nə gözəl? Buna bax, nə gözəl? Yuxarıdan başlayıb, yuxarı doğru gedib. Hər ikisi böyük sıfırdır. Özdə o X oxu istiqamətindədir, yoxsa əksinədir?
X oxu. Bəli, T oxundan yuxarıdır. Əla. T-dən yuxarı X oxu, T-dən aşağı X oxu nəşdirəm. Bu bir dəfəni yadda saxla. Özdə bərabər yeyinləşər. Yəni xəttin ağzı ancaq yuxarı getməlidir. Baxın elə cavab A bəndidir. Bax yuxarıdan başlayıb yuxarı gedib bərabər yeyinləşən cavab var. B bəndi bərabər yavaşlayandır. D bərabər yavaşlayandır. C bərabər yeyinləşəndə özdə aşağıdan başlayıb aşağı gedib. Y bəndi ola bilərmi? Xeyr, bərabər. Çox ümidsiz. Saatte Mahiye. Bəli, bəli. Allah, Allah. Gəlin bunu izah eləyək, bu məsələnin ikisində biri baxarıq. 91 izah eləyək. Cisimin koordinat zamanı asılı grafiği eləkdir. Görürsün uşaqlar, yuxarıdan başlayıb yuxarı gedir. Bu, bərabər yavaşlandır, yoxsa bərabər yeyinləşər? Yeyinləşəndir. Həm də yeyinləşəndir. Özdə uşaqlar, grafikin ağzı yuxarı getməli. Məsələn, bu bəndində aşağıdır. D bəndi aşağıda bizlikdir. C bəndi bərabər sürətlidir bizlikdir. Cavab ya A-dır ya Y-dir. Y bəndində aşağıdan başlayıb yuxarı doğru gedir. Aşağılar. Bu bərabər yavaşlayandır. Elə cavab nədir? A bəndi. A variantı. Aydındır uşaqlar. Gəlin bu iki məsələni işləyək. Y variantını uşaqlar. Bu bir tane bunu silir. X oxunun əksindədir ona görə. Özdə görə bu məsəl. Mənfidən başlayayım. Mən də aşağıdan başlayayım ona görə. Mənfidən başlayayım ona görə. Uşaqlar, burada sürət aşağıdadır, yəni kiçik sıfırdır. Ağzı yuxarıdır. Təzil böyük sıfırdır. Biri kiçik, biri böyüksə bu necə hərəkətdir? Bərabər yavaşlayan. Bizə hər ikisi eyni istiqamətdə, yəni bərabər yeyinləşən lazımdır. Ona görə də yebəndi ödər. Aydın oldu. Bəli, bəli. İndi keçdik bu gözəlliklərə. Hə, 87. Deməli uşaqlar, bəyəxşi kimi buna S1 deyirəm, bura S2 deyirəm. Hə, tanış olalım suallar. Cisimin sürət proyeksiyası zamanı asılı qrafiği vermişik. 10 saniyə ərzində aha, yer dəyişmə. Yer dəyişmə deyəndə bu mənfini müsbət eləyəcəmmi? Xeyr, mənfi olduğu kimi qalacaq. İndi biz nə qarayacaq? Burada nə yararım uşaqlar? Düz bucaqlı şubucaq yararım. Gördük də bu düz bucaq. Sahəni tapacaq da. S bərabərdir 2-də 1 AB. Özdə S1. 2-də 1 A buradan bura. 5 götürürəm, B də buradan bura 6 götürürəm. 5 vur 6. 30, 32-yə böldüm, 15 metr. S 2 lazım deyil. O da bərabər, yenə düz buzaqlı şubuzaq 2-də 1 AB. Bunu isə, deyirəm, bura ilə eləyək. Təqli olsun. Aydın olur uşaqlar. İndi buradan bura, elə uşaqlar deyir, 10-dur. Xeyr, 0-dan 5-ə 1 gəlir, 5-dən 10-a 1 gedir. Deməli, 5 ilə 10-un arası 5-dir. Bu hissə neçədir? Bura mənfi 6-dır. Deməli, buranın uzunluğu neçə olacaq uşaqlar? Baxın, bura ilə bu düz buzaqlıdır, elə buzağın qarşı tərəflə bərabər. Mənfi 6-sa bu hissədə mənfi 6 olacaq. Qarşı tərəflə bərabərdir. Aydın oldu yoxsa yox? Bəli. Aydındır. 2-də 1 vuraq, 5 vuraq, mənfi 6. Mənfi niyə götdü, ay müəllim, buna bax. Yer dəyişmə yazın. Yer dəyişmə. Bəli, mənfi 30 bölək 2, cavab mənfi 15 metr. Cəmi də 0. Tamamilə doğrudur. Sonra bunları topluyuruq. Cavab nə eləyir? 0. Sonra gəldik 88 nömrəli sual. Yenə. Bu da yer dəyişmə dediyi yenə mənfi 8 götürəcək. Tamamilə doğrudur, sudur. Tamamilə doğrudur. Birinə S1 deyək, birinə də S2 deyək. Başladıq, S1-i tapdıq. Yer dəyişmədimi? Bəli, bu mənfini nəzərə alıram. Bu düz buzaqlı şubuzağın burası mənfi 8-dir, burası da 0-5-in arası 5-dir. 2-də 1, AB ilə gedirəm uşaqlar. 2-də 1, vur mənfi 8, vur 5. Mənfi 8-i 5-ə vurdum, mənfi 40, 2-ə böldüm, mənfi 20. Aydındır uşaqlar.
Sonra gəlin bunun altında yaranan figurun sahəsini tapmağa, yəni S2-ni tapmağa. 5 ilə onun arası 5-dir. Bura 8 isə düzbucaqlının qarşı tərəfləri bərabərdir, bura da 8-dir. Bu düzbucaqlı şbucaq yaranda burada nətər tapacaq onu? S2 bərabərdir, 2-də 1 abi. Düzbucaqlı şbucaqın sahəsi 2-də 1, 5 vur 8. 40-40-ı da 2-yə böldüm, 20 metr. Sonra da mənfi 20 ilə müsbət 20-ni toplayıram. Cavab nə edir? 0. Yol desəydi cavab nə sorar uşaqlar? 40. Bəli. Mənfi nəzərə almalıdır. Mənfi nəzərə görə. Axşam xeyir müəllim, nə tərs? Bu mən elə bir 8-də fizikadan onlayn dərs keçirəm deyən qoşulanmadım. Dedim, yəni onu qayd eləyəsizmi, yəni yazasızmı, çəkəsizmi onu? Sonradan baxmaq ona görə. Davam edirik. Bunlar da belə uçma uğurladıq. Keçirik 92-yə. Deməli, uşaqlar, maddi nöqtənin hərəkət tənliyi budur, təsvir edilib. Hesablama başlayandan sonra keçən birinci 20 saniyə müddətində bu cisim necə hərəkət edir? Deməli, uşaqlar, deməli, nə var? Bunun törəməsini tapsaq, V-ni taparıq. 2 tetsaq 40 olar. Uşaqlar, x-in törəməsini tapsam, 2 qabağaca 2 t çıxaq 40 olar. T-nin də yerinə 20 yazsaq, 2-ni 20 yazsaq, 40 çıxaq 40, 0 eləyər, dayanar demək. Yaxşı. Gəlin, baxaq görək, bu necə hərəkət edir uşaqlar. Bax, x bərabərdir, mənfi 40 t, üstəcələk t kvadratıdır. Baxın uşaqlar, v 0-dır də, bunun qabağı mənfidir, təzirin də qabağı müsbətdir. Bu necə hərəkətdir? Bərabər yeniləşən, yoxsa bərabər yavaşlayan? Bərabər yavaşlayan. Bəs yaxşı, x ox istiqamətində, yoxsa x oxun əksi? X oxun əksi. Haradan bildik? T-nin qarşısında B-ni göstərir. V0 mənfidirsə, deməli x oxunun əksidir. Deməli cavabımız x oxunun əksi istiqamətində bərabər yavaşlayan. Cavab yedən. Aydın oldu uşaqlar? Bəli. Gəldik 93 nömrəli suala. Bu, deməli, V0-ımız burada nədir uşaqlar? V0-ım müsbət 6-dır. A isə A-nın törəməsini tapsam, belə qabaq 3 dəfə 2 nə eləyir? Mənfi 6 eləyir. 6. Yaxşı, V0-ım müsbət, A mənfidir. Yaxşı, bərabər yavaşlayan, deyiləmi bu? Bəli. Bərabər yeniləşən, bunlar variantlar çıxsaq bərabər sürətlidir. Bu, üçün bərabər yavaşlayan. Yaxşı, x ox istiqaməti, yoxsa x oxun əksi? X ox istiqamətində. Bəli, niyə? V0-ı müsbətdir. Cavab x ox istiqamətində bərabər yavaşlayan, yəni cəhər. Aydın oldu uşaqlar. Bəli. Gözəllik, gözəllik. İndi bu məsələyə keçmədən öncə, gəlin elə buradan bunları da işləyək. Deyir, şəkilə əsasən uşaqlar, cisimin hərəkət tənliyini müəyyən edir. Baxıram ki, biri sağa doğru gedir, V0-ın x ox istiqamətində gedirsə, V0-ın qarşısı, yəni işarənin qarşısı müsbət. A sola doğru gedir, x oxun əksi istiqamətində. Deməli, A-nın qarşısındakı işarə nə olmalı uşaqlar? Mənfi. Özdə hardan başlayıblar? 2-0-dan başlayıblar. Çatdı bura kimi? Bəli. Bəli, 2-0 olanı atırıq. Yaxşı, hərəkətimiz bərabər yeniləşəndir, yoxsa bərabər yavaşlayan? Yavaşlandı. Bəli, D bəndini də atırıq. Ya A, C variantı. Baxıram, V0 müsbət, A mənfi. V0-ın qarşısı müsbət, A mənfi. Cavab C bəndi. Sonra gəldik 99-a. Baxıram ki, nə gözəl. İkisi də sağa doğru hərəkət edib uşaqlar. Yəni, ikisinin də işarəsi eynidir. İkisi də x-ox istiqamətindədir. İkisinin də qarşısındakı işarə müsbət olacaq. Düzdürmü? Özdə başlayanlar hardan başlayıblar? 2-0-dan yox ha.
mənfi 2 sıfırdan başlayır. Yəni, müsbət 2 sıfır olan cavabları sırazı variantdan silək keçsin. Özdə, bərabər yeniləşən yoxsa bərabər yavaşlayan? Bərabər yeniləşən. Bəli, özdə kişidən müsbət olmalıdır uşaqlar. Kişidən müsbət olmalıdır. Y variantı. Deməli, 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 mənfi 2 sıfır, müsbət, müsbət, bəli, y bəndi. Davam edirik. 100 nömrəli sual. Başa düşülür yoxsa yox? Bəli. Aydın. Baxıram uşaqlar, buna bax, 100-də V0 sağa doğru gedib, deməli V0-ın qarşısındakı işarə müsbət. A sola doğru gedib, deməli A-nın qarşısındakı işarə mənfi. 2-0-ımızda mənfi 2-0-dır. Bu C bəndi müsbət 2-0-dır. D bəndi müsbətdir. Nə bilim, D bəndi müsbətdir. Cavab ya adı, ya deyil. Hərəkət bərabər yavaşlayandı, yoxsa bərabər yeniləşən? Bərabər yavaşlayan. Özdə V0-ın qarşısı müsbət olmalıdır. V0-ın qarşısı müsbət. Y variantı. Bu Y bəndidir mi? Bəli. Əla, əla, davam edirik, davam edirik. 101-ə keçirik. Şəkilə əsasən maddi nöqtən hərəkət təlimi müəyyən. Baxıram, nə gözəl, ikisi də sola gedir. Hərəkət istiqamətləri eynidirsə, uşaqlar. Bunlar bərabər yavaşlandı yoxsa bərabər yeniləşən? Bərabər yeniləşəndi, düzdür mü? Əla, bərabər. Özdə ikisinin də işarəsi nədir? Mənfi. İlk soxun əksinə gedib. Özdə başlarında nədən başlayıblar? Müsbət 2-0-dan. Yəni 2-0 müsbət olmalıdır. Mənfi olanları sıraz variantdan silək. İndi cavab. Bacı bəndi bərabər yavaşlayan. Bu bəndində ikisindən müsbət uşaqlar. Bərabər yeniləşəndir, intihası kişisə müsbətdir bizlikdir, kişisə mənfi olan cavab Y bəndidir. Aydın oldu uşaqlar? Bəli. Bəli. Bunlar da şifahidir, bunu deyilir, sonra qayda. 102-yə baxırıq, cisimin koordinatın zaman nasılı qrafiyə elib uşaqlar. Hansı nöqtəyə uğun zaman anda cisimin sürətin modulu sıfırdır. Uşaqlar, deməli sürətin modulu sıfır olmaq nə deməkdir, fikir verin. Məsələn, mən dayanır. Mən tutalım ki, maşını belə sürürsən düz gedir də maşın. Sonra bu maşını sağa döndərmək üçün nağarmalısan. Bu elə bir ki, dayanmalıdır ki, sağa getməlidir. Dana istiqamətini dəyişməsi üçün bu neynəməlidir? Dayanmalıdır da. Şəhələ elə bəh gedib sıraza belə dönmək olmur axı, düzdür mü? Deyib bariyazada Allah uzaq eləsin. Dəyərik, nəysə. Aydın oldu mahiyyət. Deməli, bunun son sürəti nə olmalıdır? Yəni, bunun sıfır olmalıdır, dayanmalıdır. Sürətin, yəni, istiqamət dəyişən anda bunun sürəti sıfırdır. Baxın, burada gəlir belə. 3 nöqtə. Düzdür mü? İstiqamətin nə qarifdir? Dəyişik. Aydındır. Bunu belə də başa düşmək olar, bax, uşaqlar. Fikir verin. Tutalım ki, belə başa düşmədik də. Bax, belə bir şey izah eləmişdim. Buradan tutursam, bu xətti gətdin bura. Bu hissədən də tutsan, bunu da bura gətirsən. Görsən, biri bərabər yavaşlayandı, biri bərabər yeniləşən. Yəni, bunlar fərqli istiqamətdə gedik, yəni dayanıb hərəkət ediklər. Son sürətində sıfır olmağı dedik, hansısa da olmalıdır. Qısası, burada olmalıdır. Bu hissədə bunun sürəti nə olur? Sıfır olur. Yəni, cavab bu bəndə. Aydın oldu, yoxsa yox? Bəli. 103-ə keçirik. Deyər, cisimin koordinat zaman asılıq qrafiyə elibdə, hansı nöqtə uyğun zamanda impulsun modulu. İmpulsun modulu sıfır olmaq deməkdir uşaqlar, yəni sürət sıfır oldu. Sürətində sıfır olması istiqamət burada dəyişir, düzdür mü? D variantı. Deməli uşaqlar, bunu mən keçən dəfə demişdim, X-dən T qrafikində, gəlin bunu da deyim, tam ürəyəm də olsun, izah. Yadınızdansa mən dedim ki, biraz böyük çəkək. Baxın uşaqlar. Tarı uca, 5-10 dəqiqə yekunluyum. Bax, əgər belə bir şey verirdisə, neçə dəfə istiqamətini dəyişirsə, V ilə T-də, dedik ki, T oxu neçə dəfə kəsirdi. Burada məsələn 4 dəfə kəsir, deməli 4 dəfə istiqamətini dəyişir. Düzdür mü? Bəli. Yadınıza gəlir bu izah? Bəli. Bəli, bəli. Bəs S-lə, sonra X-dən deyəndə nətər dedik? Yadınıza gəlir belə bir şey çəkdim. Dedim ki, bu təpə nöqtələr var, bax, bura var. Bu hissələrdə istiqamətini dəyişir. Aydındır uşaqlar. Belə bir şey demişdim, yadınıza gəlirsə. Bəli. Yəni, istiqamətin dəyişən yeri bu sürətin
sıfıra bərabər olmağı demək. Sürət də sıfırdırsa, impuls da sıfırdır. Sürətlə impuls əmoğludurlar uşaqlar, qağadırlar. Aydındır. Məsələn, təzirlə qüvvə əmoğludur, sürətlə impuls əmoğludur. Burada da cavab 3 elədir, yəni D bəndi. Burada sonra suallarımız qalıbdı qulağasın. Deyir ki, 97-də düz xətli hərəkət edən cisimi koordinatın zamanı asılı qrafik verilibdir. Cisim 1, 2, 3 nöqtələr uyğun sürətlərinin modulları arasında hansı münasibət doğrudur? Deməli uşaqlar, baxıram ki, x ilə t necə qrafikdir? Bu, ən bərabər yeniləşəndir, yoxsa bərabər yavaşlayan? Bərabər yeniləşən. Bərabər yeniləşən. Yəni, gec-gecə bunun sürəti nə artır deməkdir? Artır. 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 Deməli, ən böyük sürət harda olacaq 3-də? Sonra hardadır 2-də? Sonra hardadır 1-də? Deməli, V3 böyükdür V2-dən. O da böyükdür V3-də. Aydın oldu uşaqlar? Bəli. Gəldik buna. Düz xəttə hərəkət edən cisimi koordinat zaman asılı qrafik verib ki, 1, 2, 3, hopşum. Hə, bu necə hərəkət uşaqlar? Yavaşlandı, gec-gecə. Bərabər yavaşlayan. Yəni, bərabər yavaşlayan nə deməkdir? Yəni, gec-gecə nə qarırsan, elə bir maşını saxlayırsan. Yəni, sürətin nə qarır, azalır. Deməli, sənin 1-də sürətin çox idi, sonra 2-də biraz azaldı, 3-də də bir sıxıl azaldı. Yəni, azal azal. Deməli, V1 böyükdür V2-dən. O da böyükdür. O da böyükdür V3. Aydın oldu şu an. Niye var? Bəli. Nə gözəl, nə gözəl. Gərək görək bu nədir? Bu nəsə barma qarışıq məsələ yoxşur. Doxsan dörd. Deyir uşaqlar, başlanğıc koordinatı 2, 0-ın başlanğıc 5 metrdir. Maddi nöqtə x oxunun əksi istiqamətində bu başlanğıc sürətlə, yəni V0-ın uşaqlar nə olacaq? Mənfi 15 metr saniyə. Düzdürmü? Əksi deyir də. X oxunun əksi istiqamətində bu sürətlə və bu təzirlə A 2 metri böl saniyə kvadrat təzirlə bərabər yavaşlayan hərəkət edir. Koordinat zamandan asılı qrafiki tənlərdən hansına uyğundur? Deməli uşaqlar, x oxunun əksi dediyinə görə, x oxunun əksi dediyinə görə, mən V0-ı mənfi götürdüm. Əgər x ox istiqamətində desəydi, onda fərqli götürdü. Aydın oldu uşaqlar, nəysə. İndi biz buradan ağaraq. Üstürümü zəzədi, x bərabərdir, 2, 0, üstə gələk. V0-T. Üstəcələ, at kvadrat bölək. At kvadrat x bərabərdir, x sıfırımı yerinə 5 yazıram. Əla. Üstəcələ, deyəndə V sıfırın yerinə üçün mənfi 15 qoysam. A-nın yerinə nə yazsam uşaqlar? Üstəcələ, A-nın yerinə, baxın, burada aşağı A-nın yerinə 2 qoyuram. 2T kvadrat bölək 2 olur. Bunlar da xüsusa getdi, x bərabərdir, 5 çıxaq, mənfi 15T. Üstəcələ, deyəndə kvadrat. D variant. Aydın nə uşaqlar? Şöyle elə bir şey var. D variant. B? D. D, D. 5 çıxaq, 15 t üstə gələk. Hə, aydın oldu? Bəli. 95. Başlanğıc koordinatı, yəni 2, 0-ın mənfi 6 metrdir. Maddi nöqtə x oxu istiqamətində əla, yəni V, 0-ın müsbətlə yazacağım. Düzdür mü? X oxu deyəndə. Bəli. Sürətlə və bu təzillə, yəni A bərabərdir. Özdə bu təzillə necə hərəkət edirik? Bərabər yavaşlayan, yəni nətər olacaq? Deməli, təzil mənfidir. Tamamilə doğrudur. Maşallah, sürət qan edirik. Koordinatı zamanı asılıq tənlər az. X bərabər sualıdır. Düsturumuz nəzər uşaqlar, X bərabərdir 2, 0. Üstəcələk V0T çıxaq. Üstəcələk at kvadrat bölək 2 yazar. At kvadrat bölək 2. Bəli, x bərabərdir. Mənfi 6. Üstəcələk V0-ın yerinə 5T yazıram. A-nın da yerinə çıxaq. 0,10-2 T kvadratı. Mənfi yazdım da uşaqlar təzili. Bərabər yavaşlayan deyilin. X də bərabərdir. Mənfi 6 üstəcələk 5T. Bununla da bunu ixtisar eləsəm, 0,10-1 T-nin kvadratı.
Şöyle elə bir cavab var mı? Bəli. Hə, toplananların yerini dəyişib uşaqlar burada. Biz bilirik toplanan yeri dəyişəndə cəmlə dəyişmir də, düzdürmü? 5 tək çıxaq, 6 çıxaq, 0-onda 1 tək var da. Yəni A bəndi. Screen elə bunu. Hazırdır. Yəqin ki, hazır olur. Deməli, uşaqlar, evə tapşırıq götürsünüz. Səhifə 18-ə kimi işləyirsiniz. Bunun birinci bölməsi hardan başlayır, uşaqlar? O bir dənə baxın. Allah şükür. İzah eləmişəm, YouTube-da da var. Bilmədiyinizi qrupda yenə müzakirə edirsiniz. Əsas bu bölmələrdir, yenə deyirəm. Bu bölmələri super öyrəndinsə, fizik olacaq gün. Hələ ikinci qrup, nə bilim, üçüncü qrup, dördüncü qrup ola bilsin, hələ fikrin dəyişdi, birinci qrupa da dəyişmiş. Deməli, uşaqlar, səhifə 2-dən səhifə neçə dedim mən? 18 dedim, eləmi? Bəli. Gecəniz xeyrə qalsın. Sizləri görmək xoş idi. Necə? Sağ ol. Növbəti dərs nə vaxt olacaq mənim? Bu gün neçəniz gündür? 5 deməli. Bazar gününə inşallah çalışacağam ki, dərs edeyim ki, çox ara verim. Sizləri görmək xoş idi. İnşallah gələn dərs görmək. Ondan da xoş olacaq. Gecəniz xeyrə qalsın, özünüzə müayət. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.